Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Rehabilitasiya Mərkəzinin və Reflex Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl başladı. İsmail dayı, nədə də pensiya alırsan? 300 manat. 300 manat pensiya alırsan? Hanı pulların? Ki bizim gəlinimiz bütün o qaynar xət yoxdur, buru tanımaya. Bəlkə sən qayıdıb gələsən, ailə uşağı yığasan başıva. Uşağın da bir ata qayğısına ehtiyacı var, ata sevgisinə ehtiyacı var. Bəlkə qayıdıb gələsən. Az sonra Ümidlə Gəldə. Xeyir olsun, MTV-nin canlı efirində Ümidlə Gəldə. Baxmayaraq ki, keçən həftənin şənbə, cümə günü və dünənləri canlı efirimiz yox idi, amma darıxmışdım. Hər birimiz üçün bilirsiniz ki, canlı efirlərimiz inşallah da ki, bugündən davam edəcək və dünənləri baxmayaraq ki, mənim ad günüm bugündür, amma dünən mən öz dostlarımı həftənin birinci günü olduğuna görə, asudə vaxtlar olduğuna görə yığmışdım öz yanıma və sağ olsunlar gəlmişdi, amma ad günümün sonlarına yaxın mənə bir dedilər, biraz inanmadım və doğrudan da sonra evə gəldim. Çünki gördüm ki, o yeganə xanım əlində buz kovası ilə qaçır, nə bilim nə. Anlamadım nə olub. Amma Allah deməli, Şəfqə xanım sizi qoruyub. Allah sevən insanlarını hər zaman qoruyur. Bilmirəm, hansısa bir xeyir əməliniz. İstər bizim verilişdə, istər bizim verilişdən sonra iki pəncərəyə keçin. İstər bizim verilişdə, istər bizim verilişdən başqa, istər normal həyatda o qədər insanlara yaxşılıq edirsiniz ki, istər vəkillik sənətimizə görə, istər ürəyimizdən keçən mərhəməti görürəm. Çünki biz buradan bir neçə gün bundan qabaq Ramal qardaşımızın ailəsi üçün pul yığırdıq. Bir dəfə yardım elədiniz, ikinci dəfə getdiniz, nəvələriniz göndərdi. Orada da ürəyiniz dözmədi. Allah sizi qorudu. Və inanın ki, Zaur bəy dünən gecə saat 2-yə qalmış mənə zəng vurub ki, haradasan, deyirəm, mən hələdə niyəlikdəyəm, qonaqları yola salmışam, orada bəzi məqamlar var. Deyir ki, Şəfqə xanıma başım qarışmışdı, gedmişdilər, səhər tezdən mən duran kimi Samirlə əlaqə saxladım. Şəfqə xanım, o Allah anafıza rəhmət edəsin, o belə bir sürü anam bir namaz üstə olub. Amma bilin ki, kiminsə duası, kiminsə, necə deyim, xoş duası sizi dünənləri bu qəzadan saxladı. Özünü necə istəyirsiniz? Özümü belə də pis hiss eləmirəm, amma məsələ ondadır ki, yenə sizi təbrik eləyirəm. Biz hamımız sizin yanınızdayıq, səmimiyyətinizə görə çox istəyirik, ürəyinizə görə çox istəyirik. Allah sizin canınızı həmişə sağ eləsin. Sizi də var eləsin. Siz bu millətə lazımsınız. Var olun. Çünki xeyirxah əməlləriniz var. Qaldı, deməli, o xəstəxananın ki, hansı ki mənə apardılar, onu deyək xəstəxanasının bütün sastavına, tərkibinə çox sağ ol deyirəm. Mənə elə rəftar eləyirdilər ki, elə bil ki, mən öz evimizdə idim, əsirdir üstümüzdə. Polisimizə, Nizami Rahim Polis İdarəsinin əməkdaşlarına, deməli, çox sağ ol deyirəm.
təcili surətdə gəldilər və mənim halımı soruşdular, neynədilər. Eyni zamanda mən deməli öz deməli yoldaşlarıma burada ümidvarın necə deyim, əməkdaşlarına, burada iştirak edənlərə, Zaura, deməli Yeganiyə, qızıma, Günay xanıma, Vəfa xanıma, Esmirə xanıma saat neçədə evə getdi. Hamısına təşəkkür edirəm. Şəfqət xanım, bir söz soruşum, qurban olun. Bəli, bir də qurban olun. Bir də ki, Azərbaycan xalqına təşəkkür edirəm. Saytlarımızın rəhbərlərinə təşəkkür edirəm. Ona görə ki, gecə saat neçəyə kimi və səhərə kimi mənim oğlum yatır. Mənə 8-də jurnalistlər yedim ki, Şəfqət xanımın səhəti necədir? Dedim ki, qənaət bəxşi, oğlu ilə danışdım, gediblər, bütün analizlər veriblər. Amma Şəfqət xanım, hamını maraqlandıran sual. Siz o sürücüdən, mən bildiyimə görə şikayət etməyəcəyiz sizdə. İndi məsələ ondadır ki, bu can mənim canım deyil. Bu canı mənə Allah verir. Bəli. Allah da lazım olanda bu canı məndən alacaq. O mənim canım deyil. Məsələ ondadır ki, o sürücünün xəstə anası var, ağır xəstədir. Ona baxır, yəqin ki, ailəsi var, uşaqları var. O mənim millətimdir. Mən onu heç ana verməyəcəm. Gəlin alqışlayaq, Şəfqət xanım. Çox sağ olun. Çünki mən o qədər taksi şoförləri var ki, onlar halal puluna görə çıxırlar və 5 manat, 10 manat pul qazanırlar və dünəndən saytlarda çoxsa yazıb ki, vay, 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 Şəfqə xanım, mən deyəndə iki pəncərəyə keçin, bütün verişləri olun. Deməyəndə çıxın, bugün mənim ad günümdür. Bugün deyə əsas ad günümdür, mən baxmıyor ki, qonaqlıq idi. Ona görə xətrimə deyməyin. Və mən özüm əminəm, hətta bir yerə komment yazdım ki, Şəfqə xanım, əgər o insanın içkili halda maşın sürməyibsə, ola bilər itirib özünü, oralar qaranlıqdır əslində, bilər. Şəfqə xanım o qədər gözəl ürəyi var. O heç vaxt heç kimdən şikayət eləməz. Və ona görə Şəfqə xanım, mən sizin ürəyinizdən öpürəm. Çox sağ olun. Və hər bir sizə görə narahat olan xalqımıza təşəkkür edirəm. Allah sizə can sağlığı versin. Gəlin bizim 36 ildə Azərbaycan xalqına ləyaqətlə, şərəflə, ürəklə xidmət edən Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü, Respublika Qadınlar Cəmiyyətinin Hüquq Departamenti rəhbəri Şəfqət xanımı alqışlayaq, nabiyyələrini, xoş gəlib. Amma bir söz də deyim ki, Tolik, deyin. Bu deməli, bu qəzadan heç kim sağ çıxa bilməlisin. Ona görə ki, o çox sürətlə gələm. Orada bir qadın yazıb ki, mənim yoldaşım o taksinin içində olub, deyir. Mənlə danışırdı. Bir dənə deyir, onu da gördüm ki, yoldaşım qışqırıb ki, diqqətli olan adam var, piyada var. Siz qara geyinmisiniz? Orada qaranlıqdır və mən buradan Nəsimi rayon icra hakimiyyətinə, Nizami rayon icra hakimiyyətinə demək istəyirəm ki, o küçə, bütün şadlıq evləri dolan küçədir. Bir dənə svitafor qoymuş sonra, indi də söndürmüş o svitaforu. Peşikod yolu yox orada. Qaranlıqdır, cəmat toydan çıxır, uşaqla, sadla. Oranı mütləqdəki işıqlandırmaq lazımdır. Ay başınızı, restoranlarda o pulu alırsınız da, yığırsınız da, onsuz da. Və niyə ora işıq vermirsiniz ki, devlət onsuz da o işığın pulunu alır da hansısa bir qurumlardan. Ona görə ora işıqlandırmaq lazımdır, qapqaranlıqdır oralar. Tolid, eşdirsən, məni burada vurdu, bax, burada. Atdı ora, bax, orda yanıyor. Doğru deyil, oldu. Bəli. Mən görməmişim. Çox təəssüf ki, mənim gözümün qarşısında baş verdi hadisə. Çox təəssüf ki, gözümün qarşısında. Artıq bir neçə, 3-4 yol nəqliyyat hadisəsi gözümün qarşısında baş verib, özümə pis təsir eləyir. Amma sürücü gecə də mənə zəng eləmişdi, mənim əlaqə. Yox, narahat olmasın. Səhər də zəng eləmişdi. İnanın, mən Şəfqə xanımın qərarını indi bildim. Mən ona əmin elədim ki, Şəfqə xanım sizdən şikayət eləməyəcək. Mənə hamı yazıq ki, Şəfqə xanım ürəyi qızıldı. Allah sizi qorudu. Keçmiş olsun, mən səhər zəng elədim. Elə telefon məşğul idi, Samir müəllimlə danışdım, dedim nə lazımdır, biz də hazırıq. Amma hər şey ola bilərdi. Gəlin indi, deyək ki, ölüm qaçla ola bilərdi. Gəlin bir məsələyə mən toxunmalıyam. Bu hadisələrdə sürücülər gəlirlər, mənim yanıma gəlir. 5% görmə nedirəm, siz necə eynəksiz maşın sürərsiniz? Bilirsiniz niyə, Günay xanım? Çünki bunlara bəzi poliklinikalarda 10 mat, 20 matı yalandan arayış satılır ona görə. Bir üzr istəyirəm. Deyir ki, əşi, mən buranı görmürəm, mən yolu bilsən necə görürəm. Yoxlayıram, 5% adamın görməsi var. Deyirəm, mən 100% görməmlə gecə çətin maşın sürürəm. Çünki bizim ışıqlandırma problemlərimiz də var. Sən 5% görmə ilə necə sürə bilərsən? Yəni, bu məsuliyyəti biz nəzərə almalıyıq. Sürücü
dinleyiciler görmelerini yoxlamalılar, eyneyi takmalılar ve sürəti yavaş etmelidir. İndi Şəfqə xanım bağışladı. Deməli, Şəfqə xanımı yola saldıq, indi keçirik. Deyirəm ki, bax, düzdür, o sürücü Şəfqə xanım buram. Belə baxırsan, çox belə baxırsınız ki, gördünüz necə, məsum məsuliyyətli. Amma ki, keçirik yolu, inandırım sizə ki, o qarşı tərəfdən gələn yol var. Zarbə gördünüz də, bilirsiniz necə sürətlə, ay bulan bu hadisələrin hamısı, vallahi sürətlə olur. İşıqlandırmadan əlavə sürücüsüz, həm göz problemi, həm sürət, həm ara məsafəsini sürücülər saxlamır. 60-dır, 60-dan əlavə 69-dan gedirlər. Amma gecə oradan, bəzən mən deyirəm ki, bizim polislərimiz doğrudan da orada olmalıdır. O ərazi toy olduğuna görə oradan axşam işgili halda çıxılır. Ayıq sürücüdən istifadə edin. Allah eləməsə, olmaz belə, olar belə, kiminsə balasını vurarsınız. Nəsə olar, dünya olmaz da başa düşürsün. Yəni, oranın da işıqlandırmasında çox büyük problem var. Dünyaları qaralı. Saxlamırdı. Saxlamırdı. Bak, dünənləri Aysel xanımla, Könül xanımla keçirik. Derim sanma fikir verin. Bilirsiniz necə, elə belə sürətlə gəlirlər, əli bir əlim belə tutmuşam ki, imkan verin keçək də. Valla bu nə hadisə olur, hamısı sürətdən olur. Allah qorusun Şəfqə xanım, inşallahdır ki, bu elə çıxacağımız belə bir şeylə çıxsın. Amin, amin. Onsuz da son zamanlar çox gündəmdə söz, çox danışılırsınız və ona görə... Şəfqə xanıma dünən məclisə göz deyildi. Dünən oynadı, dünən oynadı. Ona görə də ona göz deyildi. Yox, dünən hamı deyirdi ki, sən 30 yaşında qız oxşu. Valla, çox gözəl görsən. Hamı gəlib deyirdim. Allah'a görə. Amma mən sizə bir söz deyim. Başqa bir tanınmış bir sima olsaydı, bu günləri bir dənə yalandan gündəmi deyərdim. Uzanardı evdə, barəçiydi, gəlməzdi, deyərdi dahi belə. Amma Şəfqə xanım buna ehtiyacı olmadı ki. Çünki Şəfqə xanım istəmir ki, onun bəzi düşmanları sevinsinlər. Yıkılmadım, ayaqdayım. Dostlarımla baş-başayım. Yıkmağa çalışırlar, amma mən dikdiyəm. Amma dünən sizə bir söz deyim. Mən buradan onu deməsəm, dünən mən yaxınlaşıb Elgizə deyəndə ki, Şəfqə xanıma maşın deyib, Elgiz oturduğu yerdən bir dənə durdu ayağa. Gedirdi, dedim, yo, yo, deyən apardılar, bu saat pis oldu. Mən insanları tanıyıram da. Zəng eləmişdi mənim. Mən insanları çox gözəl tanıyıram. Mənim yanımda maska giymək qeyri-mümkündür. Ona görə Allah hər kəsin rəyinə görə versin. Gəlin, biz növbəti qonaqlarımızı mən istəyirəm, təqdim edim ekspertlərimizi və keşək verişimizin axarına. İlk dəfədir verişimdə ekspert kimi gəlib, dünəndə ad günümdə idi. Mən Fəxriyə xanımdan illərlə də dostluq edirəm. Fəxriyə xanım Azərbaycan moda sahəsində adı müasir Azərbaycanda. Adı qızıl hərflərlə yazılır. Çünki niyə? Çünki Azərbaycanda ilk dəfə dünyada intellektual robotumuz var idi, bizim Safiya. Safiyanı gətirib onu Azərbaycanın milli geyimini öz kolleksiyasından giyindirən ilk xanım modelyer oldu. Dünyanın ən tanınmış modelyerlərini ölkəyə gətirən. Onlarla bir yerdə Azərbaycan milli mənəvi dəyərlərimizi, kəlağayımızı, dünyanın ən böyük, yəni İtaliya bilir ki, modanın mənbəyi də bəş, orada təqdim edən modelyerlərimizdəndir. Rəssam modelyer, Əməkdar İncəsənət xadimi, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetin modelləşdirmə kafedrasının dosenti, gözəl Azərbaycan xanımı Fəxriyə xanım xələfini alqışlayaq. Hoş gəlmiş Fəxriyə xanım. Çox sağ olun, çox sağ olun. Çox sağ olun, Tariq, bu gözəl sözlərə görə, bu təqdimata görə və mən də sizi ürəkdən təbrik edirəm. Dünən təbii ki, bir yerdə idi, qeyd elədi. Bəli, Şəfqə xanımın olayı bizi biraz narahat elədi. Amma mən dünən də müsahibələrimdə dediyim, bugün də artıq tamaşaçıların qarşısında deyirəm ki, Tariq, siz xüsusi bir insansınız. Sizi yaxından tanıyan insanlar sizin qəlbinizi daha çox bilir, daha çox sizi başa düşür. Daha çox sizi anlayır. Yəni, mən də o insanlardanam ki, həm də psixologiyanı bilən insan kimi bilirəm ki, siz o qədər bir tərəfdən təvəzzükar, bir tərəfdən də o qədər qayğı keş, çox hər hadisəni özünüzün içindən keçirdirirsiniz. Bu verilişdə də, bu layihədə də bunu biz görürük, o birisi layihələrdə də görürük. Hərdən mən fikirləşirəm ki,
bugün her gün her verilişte, her projekte insanlarla onların derdine şerik olma, onların problemlerini dərk eləmək, onlara münasibət göstermek. Mən düşünürüm ki, bu ne kadar insana enerji, ürək, qəlb olmalıdır ki, bunu illərcə eləsin. Siz başka formatta eləyə bilərdiniz, başka ideyalarda reallaşdıra bilərdiniz televiziyada, ama bəli, siz ən çətin formatlardan sosial layihədir, bəli. Bəli, ən çətin formatlara girirsiniz və onları həyata keçirdiniz. Çox sağ olun, minnətdarım. Can sağlığı ilk öncə, həmişə belə olun və düşünürəm ki, hələ çox vacib proyektlər, layihələr qabaqdadır. Peki, devletimiz sağ olsun, devletçiliyimiz sağ olsun və vətəndaşlar da öz hər bir ürəyində olan arzuları çin eləyə bilsinlər. Çünki doğrudan da biz təxriyik ki, bir Azərbaycanlıyıq. Var olun Şüfəxriyə xan bu gözəl sözlərə görə. Mən istəyirəm bizim 33 illik təcrübəsi olan peşəkar nevroloqumuz, ölkənin sayılıb seçilən nevroloqlarından olan Yeganə xan Rəşidovanı alqışlayaq. Amerika Oftalmoloqlar və Orta Keratoloqlar Akademiyasının üzvü, Azərbaycanın ilk dəfə miyopiyanın evlatlarımızda qarşısını almaq üçün gecə lenzlərinin tətbiqini Azərbaycana gətirən peşəkar cərrah oftalmoloq Günay xanım Əliyeva, xoş gəlmisiniz. Könüldə Nur İctimai Birliyin sədri, Sevgi Evi Qadın və Uşaq Sığınacağının rəhbəri bizim dostumuz Könül Qasımovda, xoş gəlib. Və verilişimizin bir qanadı olan, çünki siz mənə hər birimiz qanadımızsam, o da bir qanadımdır ki, onlarla bir yerdə biz addımlayırıq. Ailə problemləri üzrə ekspert, sosial ekspert, peşəkar hüquqşünas Zaur bəy Quliyevi də almışlar. Gəlin biz keçin şahanənin az sonrasına, sonra başlayaq müzakirələrimizi. Buyurun. İsmail dayı, ne kadar pensiya alırsan? 300 manat. 300 manat pensiya alırsan? Hani pulların? Ki bizim gəlinimiz bütün o qaynar xət yoxdur, buruyu tanımaya. Bəlkə sən qayıdıb gələsən, ailə uşağı yığasan başıva. Uşağın da bir ata qayğısına ehtiyacı var, ata sevgisinə ehtiyacı var. Bəlkə qayıdıb gələsən. Kim onu evden çıkarda bilir? Sözünüz içerisinde düzgün. Sen sözünü düz apar. Niye senin kimse de evden çıkarma aldı ki? Az sonra. Ümidle geldi. Bak bile. Bizim komanda bilirsiniz Zaur Bey'le bir yerde. Buradan düz yollandılar. Hara? Şəmkirə getdilər və Şahanə gilinin ailəsində olan problemlər. Şahanə, bu verilişdən demək olar ki, 5 gündür keçib evdəsən. Rayona gedəndən bir problem varmı? Yəni, qayının gildən, gəlinlərimiz, yəni baldızımız gəlib, narahat edirlərmi, etmirlərmi bu haqda bizə dinlən? Bəli, mən buradan gedəndə ördüm yataq otağımın qapısını. Biraz bək danış, eşitdim səni. Mən buradan gedəndə ördüm Ramiz, qayınım, icraçı. Gəlib yataq otağımın qapısını sındırıblar. Yataq, bax, gəlib, hər şey öz adı ilə deyildi. Neçə otaqlı evimiz var? İki otaqlı. Yəni, bir koridor sayılır, yəni evə girən kimi bir. Niyə yataq otağında nə var? Zinət əşyalarım mı var? Qızılların mı var? Gəl, amma nə inəyək? Bax, bu verilişdə də, başqa verilişdə də Allahınla olmalısın, vicdanınla. Yalandan kimin sevbaşlı şər atmaq olmaz. Bax, qarşında sənin vəkilin dayanıbdır. O vəkilin bugün istəsəydi, hər bir sahədə onu əzən, ayağını əzən, adama bir cəza tətbiq edərdi, qanunları bilir, hər şey edə bilərdi, ekspertizi. Amma o Allahından qorxdu birinci və dedi ki, Allah, bu günləri kiməsə şər atacaqəmsə və bu subut döyürsə, bunu eləmə. Sən o evdə qızılların var. Hani qızılların? Gələndə niyə takmırsan bəs? Yox, gəb elə eləyir. Sənin qırqızılın varsa, sənə qaynatın torpaq verirsin, niyə qırqızılı satıb gedir? Siz təsir ediyorsan mənim klientim. Mən sizin müştərimizə hüquqlarını qoruduğunuz zaman təsir etmirəm Şəfqa xanım. O xanımın səmmiyyətsizliyinə inanmıram. Niyə səmmiyyətsizliyinə? Səmmi deyir çünki xanım. Siz onu o birisi tərəfə də deyin. O birisi tərəfə deyin ki, Allah xanım olur. Baxın, Şəfqa xanım, bu xanım deyir ki, mənim qızılla... Niyə sundurmalıdırlar onu qapsın? Şəfqa xanım, inanırsınız, oradaydınız.
Necə mən o qadına inanıram? Mən inanmıram. Mən inanmadığım adamı işin götürmək. Birisi inanmadım bu söhbətinə görə. Necə oldu ki, evə girmək üçün birinci qonaq otağının qapısını açmaq lazımdır. Deməli, oranı da sındırıb keçib, çünki açarları yoxdur. Və nətər olur bu oranı demir. Bu deyir, mənim yataq otağımı sındırıb. Yataq nədir mənim? Fikrini ifadə eləyə bilmir. Bəli? Fikrini ifadə eləyə bilmir bu adam. O dilli bir adam ola. Mən də inanıram, belə bir hal ola bilər. Niyə? Niyə mən sizə deyim? Məsələ burasındadır ki, səhv eləmirəmsə 25-i demişdiniz də, ayın 25-də. Bəli. Ötən ayın sizin evə məcburi icra tədbiri təyin olunmuşdu ki, gəlib həmin evdə o daşınmaz əmlakın əməkdaşı ölçü işləri aparsın. Bu səbəbdə məhkəmənin qərarı var idi. Həmin qərarın icra olması. Məhkəmənin qərarında yazılıb ki, sındırın qapını evə girin. Məhkəmənin qərarında yazılıb maniyələr aradan qaldırılsın. Onlar bilir ki, xanım buradadır da. Məhkəmənin qərarında yazılıb maniyələr aradan qaldırılsın. Qaçıb gizlənməyib ki. Məsələ burasında ki, həmin gün şahına evdə olmayıbsə, icra məmuru bu prosesə yaxınlaşır. İcra məmurunu sındırmağa ixtiyarı yoxdur. Polis kağız verir. Nə polis kağız verir? Gəldilər, baxdılar, şəkilini çəkdilər. Şəfqə xanım, sizin hüquqlarını qoruduğunuz Şahanə xanım ayda neçə dəfə polisə zəng vurur? Neçə dəfə ürəyi istəyir polisə zəng vurur? Olmaz axı Şəfqə xanım. Niyə? Bax, ona görə ki, yoxdur, onun hüquqları bax, pozulursa, Şəfqə xanım, dəlil yoxdursa, polisdən başqa onun müraciət elədiyi başqa adamdır. Şəfqə xanım, mən necə inanım ki, o qapını özü sındırmayıb? Aa, necə yəni özü? Niyə sındır? İndiyə kimi sındırar da qapısın. Niyə indi? İndiyə qədər niyə sındırmayıblar? Bu gün gəldilər. Niyə sındırdılar? Buyurun. Məsələ ondadır ki, o ev heç kimin deyil. O evin sənədi yoxdur. Mən artıq sorğu verib cavab almışam. Əgər o ev İsmailin olsaydı, İsmail eləyərdi onları. Heç kimin İsmail deyil. İsmail deyil, amma məhkəmə qəbul edir ki, onundur. Xeyr, onlar gedin müraciət edirlər ki, İsmailin evi deyil o. Baxın, Şəfqə xanım o məntiqlə yanaşır ki, qanunda yazır ki, mülkiyyət hüququnu təsdiq edən yeganə sənəd çıxarışdır. Bəli. Amma çıxarışın olmamaq, bəli, çıxarışın olmamağı sahiblik hüququnu sahiblik hüququ ayrı şeydir. Onun əlində heç bir sənədi yoxdur. Olmasa da sahibi sərəncamı var. Nə sərəncamı yoxdur sərəncam? Sərəncam yoxdur. Necə yoxdur? Yoxdur da mən sual verirəm. Sərəncam mən gözümdən görmüşəm, gözümə mən inanmıyorum. Mənə kənd soveti deyir ki, heç nə yoxdur orada. Sənəd yoxdur. Sərəncam var, mən gözümə. Şəfqə xanım, amma Zahir bəy sərəncam olsaydı məhkəmə niyə bu xanıma məktub göndərir ki, icazə verir ki, bu özəlləşsin. Sərəncamla belə kişi gedib özü özəlləşdirə bilər. Bunlar propiskadadırlar. Bu onun oğlu deyir ki, varidarı, bunun heç bir orada varisliyi olmadığına görə. Bu gedir, bir dəqiqə. Mənim sərəncamım varsa, mən gedərəm, kupçamı düzəldərəm, sonra məhkəməyə verə bilərəm ki, bu xanım ya çıxsın, ya da kompensasiya yoxdur orada sərəncam. Mən də belə düşünürəm, çünki sərəncam bəziləri bağbostana alırlar və buradan bir daha başınız alıram ki, gedirsiniz bələdiyyədən bağ alırlar. Günümüzdə... Bağ nə satır olaraq, üz üstü? Gəl, mən bir real numunə deyim də sizə. Bələdiyyə sənətində 100 illik bağbostan, orada kartof soğan əkə bilərsən, sən orada iş ev tikməyə ixtiyarın yoxdur. O sərəncamdan icra hikməti verdiyi sərəncamın tikintiyə aid verdiyi sərəncamın tam fərqi var. Ona görə hər bələdiyyə sırf bağbostan sərəncamı 100 illiyi veribsə bura mənimdir, oranı icarə edir. Onu bələdiyyə verməyib. Deməli, 88-ci ildə icra hikməti tərəfindən verilib, səhv xatırlamıramsa. Yoxdur sərəncam. Var, gözümdən görmüşəm, daha Şəfqə xanım. Mənə cavab verib, sənədi gətirəcəm ki, sabah ya bir üçün göstərəcəm. Rəsmi cavab alın. O, öbürü tərəfdə sərəncamı təqdim eləsin də, mən burada niyə yaxınca çıxım? Bəli, o əgər mən o bir tərəfə burada müraciət edirəm, sərəncamı göndərsinlər köyün xanımın nömrəsinə. Buyurun, buyurun. Başa düşdüm. Yox, mən qanunu təbliğ edirəm. Mən xahiş edirəm bir dəqiqə gözləyin. Bu verilişdən səni çox istəyirəm amma. Bilirəm, mənim şübhəm yoxdur. Bəli. Da çox istəməlisən, ikinin yarısına çox yanmışam. Atam qəbirdən gəlib çıxsa da mən əminəm ki, Şəfiqiyəm. Atama qarşı da, qardaşıma qarşı da. Məsələ ordur ki, hörmətli Tarix bəy, siz Zauru komanda ilə göndərdiniz ki, biz bu qadına kömək eləməliyik və vəziyyəti araşdırmalıyıq. Yox, bu qadına qəbir qazırıqsa, onu oradan çıxartmağa çalışırıqsa, o ayrı məsələ. Mən başa düşmürəm, əgər bu bizə müraciət eləyibsə ki, mənə kömək eləyək, biz qarşı tərəfi niyə müdafiə eləməliyik? Müdafiə eləmirik. Müdafiə biz, eləyik. Yox, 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 bax, mən nəyə araşdırmaq istəyirəm? Yoxdur, mən niyə araşdırıram? Mən Şəfqə xanım, sizdə heç sənəd yoxdur, mən də deməliyəm yoxdur. Axı mən bilirəm var. Sən get
getməliyik. Zəng vurun o ailəyə sənədin şəklini aslında. Sənədi görmüşəm. Sən imkan verməməliydin o özəlləşdirilməyə. Ona görə ki, biz bu adamı müdafiə edirik. Mən necə imkan verməməliydim? Biz ora gelmişdik barışdıraq. Nəyi barışdırırsan? Kimi barışdırırsan? Xalqın əri çıxıb gedib oturub Rusiyada. Bunu həyat yoldaşı kimi saymır. Deməli, o elə xəstə uşaq kimi bir şey edər sənin uşağında. Qalıb bunun ümidinə, işləmir, eləmir, biz barışdırırıq kimlə? Orada onun əri var ki, onunla barışdırasan kimisə. Şəfqət xanım, adamın... Ərisi deyir ki, nə istəyirsiniz, eləyin. Baxın, elə hesab eləyin ki, indi siz deyirsiniz, yoxdur sənəncə, mən də deyirəm var. Agresivlə olaram da. Efirə bağlayın. Gəlin, bax, o deyir bilməmək ayıb deyir ki, mən sizdən soruşuram. Sizin təcrübəyiniz məndən çoxdur. Mən sizdən soruşuram. Elə hesab eləyin ki, adamın sərəncamı var. Elə hesab eləmirəm. Mən sərəncama, mən advokatam. Mən də deyirəm, elə hesab eləyin. Siz də hüquqşünasız. Ortada sənəd olmalıdır. Mənə arayış verilib ki, oranın heç bir sənədi yoxdur. Onda mən kənd sovetindən yapışacağım ki, sən nəyə görə mənə belə sənəd verirsən, ortada sərəncamlı olar. O sənəd alın, o mənimdə fakt var, zar. Ona görə də əgər onlar yalandan... Hər hardan yapışacaqsan, sənəd varsa necə olacaq? Lap belə sənəd var. Hüquqi qiymət verir. Verici məhkimi paylanacaq onlarda. Yox, bir dəqiqə. Lap belə sənəd var. Sənəd varsa, bunun orada qeydiyyatı var. Bu adam icazə verməsə, orada bir şey aparıla bilməz. Bir tərəfin hüququ konstitusiyamız yazır. Bir tərəfin hüququ digər tərəfin hüququ ilə məhdudlaşır. Bir tərəf çox da məhdudlaşır. Bu adam orada qeydiyyatı var. Qeydiyyat olan yerdə. Qeydiyyat yalnız istifadə hüququ yaradır. Bunun eşələ istifadə hüququndan söhbət edilmir. Şəfqə xanım, siz bu, baxın, siz o xanımın tərəfinə danışmaqla... Evi kişinin adına özəlləşdirsinlər və bu qadına da o nə bilməyəm, mən üzr istəyirəm. Dilənçi payı kimi verib desin, nə get burdan? Niyə getməlidir? Yaxşı, polisi çağırdı, nə oldu? Polis gəldi. Mən düzünü deyəcəm. Bək danışın, biləcəm, mən istəyirəm. Düzünü deyəcəm, Allahla danışacam. Öyüm bir eşyası qalmır. Bir dəqiq, zarur bir dəqiq. Mən evdən çıxan kimi cənə gəlirlər, o palaz qalmır, o qav qalmır. Bütün yığıflar mənim cehizimdən başqa. Dedim, gəlib indi də evin ayrı-ayrı ününü yığacaqlar. Qapı içərdən qayırdım, aynadan düşdüm. Qayırdım, yox, bağladım. Bağladım. Həlbi yoxdur, ayın ləhçəsini danışdım. Belə aynadan gəlib, otağa daxil olub, cihizlərimi də belə dağıdıb. Eləcə də çağırdım, 102 gəldi, gördü aynadan daxil olub, cihizləri də xışlayıb, gəlib, sındırıb. Şahin, oğlunlardadır indi hal-hazırda. Mamamda. Mamanda. Rayonda mamanda. Sən evdə kiminlə qalırsan o evdə? Elə uşaqla. Gedəndə rayona gedib uşağı götürüb qalırsan. Gedib qalır. Heç gəlib demədi mi qaynın gir ki, daşı tökətəyindən, gəlginən bir evdə hələ ki yaşa. Yoldaşınla danışmısan bu neçə gündə? Danışıram. Nə deyir yoldaşın? Onlar örgədirlər, deyir uşağı da sən də gəlib, doğruyub da məhliyə basıracaq. Neyin yiyəcək? Doğruyacam deyir sizi, başınızı kəsəcəm. Şəfqə xanım, boşanmaya verə bilər. O hələ şiddət oradan göstərir. O nə deməkdir ki? Gəlib sizi doğrayaram. O nə deməkdir? Onun uşağı var, orada xəstə uşağı var. İki dəfə deyib. Deməli, niyə o Efrə deyir, karşoku çıxartdın deyirəm. Kimi çıxartdın deyir? Mən düzünü deyirəm. O Allahıma and olsun. Onunkini da, uşağınkini da, atasınınkini da. Bütün o qonşular bilir. Allahları varsa düzün deysinlər. Hamısının ki, daşıyıb aparıb, məhlədə mən töhmüşəm o əyək yolu. Mənə çox maraqlıdır ki, sən qonşuların sənin haqqında danışmaq istəməyiblər. Gəlin, bizim bir sujətimiz, iki dənə sujət var. Aysin. Bu gedəcək olar. Aha, sonra. Gəlin, biz birinci yoldaşı ilə Zahur bəyin danışığı var. Həyat yoldaşı Rusiyadadır. Bəli. Nömrənizi götdülər məndən, qadınlar. Kim zəng edir ki, mənim nömrəm yoxdur sizdə. O, 10-30 olanlar. 10-30 Efirin nömrəsidir, o mənim nömrəm deyil. Dedilər, zəng edib deyəcəyik, ancaq anonimlik qorunsun, qoşun üstümüzə ələr. Biz onlardan qorxuruq. Bax, Şəfqə xanıma da bütün qadınlar evimizə əldilər, çoxlu-çoxlu təşəkkür elədilər. Şahanənin qonşularından heç zəng vuran var bizə? Heç kim zəng vurmuram. Qorxurlar. Allah haqqı qorxurlar. Çünki bu müvəqqəti bir insandır, oradan çıxıracaqlar. Onlar orada yaşayırlar. Allah haqqı qorxurlar. Onlar
mən telefonla danışırdım qonşudan, Wi-Fi ilə. Həmən qadının üstünü əldilər. Qadın dedi ki, gəlmə buraya daha. Mənim üstümü əldilər, kənddə mən xar olam. Fəxriqam, biri ailələr... Biri gəlmir, 3-4-ü gəlir. Amma bunlar müdafiəsiz idi. Bugün mənim verişim olmasaydı, bu xanım gələ bilməsəydi bura. Ya da indi başqa sosial verilişdir. Şəfqi xanım özü devlətə pul köçürdü, vəkilli edir xanımı tam təmənnasız. Çünki xanım heç hüquqlarını bilmir. Və bu günləri biz bölgələrdə, rayonlarda ən böyük problemimiz nə ilə bağlıdır? İcra probasiya ilə bağlıdır. Bu günləri icra probasiya ya işini lazım olan rayonda görür, bax bu xanımın gəlib əlindən tutur, bunu çıxardır evdən ki, ölçsünlər. Amma növbəti bizim bir qonağımız olacaq sabah. Xanımın adı nə idi? Şərqi iki oğlu ilə evdən çıxıb Vişnyovkadan, öz adına yoldaşı onun kredit götürüb, arvadı iki dənə böyük oğlu ilə qoyub küçədə, cehizlərini də belə vermirdi. Bizim verişimiz olmasa və icraçı gedib o kişidən ala bilmir o evdən işinə. Orada mən bir kəlmə ya qorxur, ya da icraçı pul alıb ondan. Orada mən bir kəlmə söz deyim, çünki o da mənim yanıma gəlib, mən də onu da müdafiə edirəm, müqavilə bağlıb özümə. Məsələ ondadır ki... O bağlayıb sizi ilə? Mən bağlayıram onunla, deyib. Mən özüm pul keçirmə bağlayıram, təmənnasız. Bunlardır deyilə səni qoruyandı. Məsələ onda... Alqışlayar Şəfqə xanım, bu vermişdə demək olar ki, ondan çox şikayətçinin tam təmənnasız öz pulunu ödəyib devlətə müdafiə edib. Məsələ ondadır ki, Axsunun icra probasiyası göndərir onu, Xəzərdə də o, Vişnovka Xəzərdə, ora göndərir və bu da deyir, biz almamışıq, iş Axsudadır. İndi bu probasiya onun üstünə atır, o probasiya bunun üstünə atır. İndi mən gerək sorğu verim ikisinə də dəqiq arayış alım ki, bu haradadır, kimin icraatındadır. Fəxriyyə xanım, niyə görə rayonlarda problemimiz bizim icra və probasiya iləndir? İcraçılar bəziləri demək olar, bir çoxları işlər görmürlər. Polis olmasa, biz polisə gedib deməsək, efirdən adlanıb deməsək, bu iş həll olunmayacaq. Təbii ki, bu müzakirələr... Onu göstərir ki, yəqin ki, bizim ailə institutu deyilən bir məfhumda təbii ki, hələ də mariflənmə məsələləri daha da çox güclənməlidir və burada əksər hallarda çox təəssüflər olsun ki, zərər çəkən tərəf xanımlar olur, yəni zəif olduğuna görə, zərif olduğuna görə. Amma tarix müəllim, yəqin hüquqşünaslar da məni bu baxımdan dəstəkləyərlər, yəni təsdiqləyərlər bəlkə də. Bizim qanunvericilikdə Azərbaycan xanımlarının qadınının hüquqları tam təmin olunubdur. Mən sadəcə hüquqşünas olmadığımdan, amma bir çox qadın cəmiyyətlərində fəal iştirak edirəm, təbii ki, ictimai xadim olduğumdan. Yəni, qanunvericilikdə yetərincə bu problemləri həll eləmək üçün vasitələr, imkanlar var. Qaldı ki, onların bəli icrasına bir də təməl problem olduğu təməl problem ondadır ki, cəmiyyətimizdə hələ ailə daxili münasibətlər təəssüflər olsun ki, bəzi hallarda çox humanist tərəfdən çözülmür. Yəni, humanizm tərəfdən qurula bilməsi humanizm yoxdur. Evdən qaçır, gedir, uşaqları atır. Mərhəmət yoxdur, məsuliyyət. O humanizm deyil. Ona kəskin surətdə ona qarşı hərəkət eləmək. Uşaqları əlindən almaq lazım. Nə humanizm? Bax, burada məsələ nədədir? Burada var ki, mən əslində bu haqda çox düşünürəm. Sadəcə indi fürsət oldu, Tariq bəy mənə dəvət etdi. Bu cəmiyyətdə olan, cəmiyyətin içində insan münasibətləridir. İki tərəfli, qarşı tərəfli, qarşılıqlı münasibətləri belə çıxır ki, gərək dövlət strukturları müdaxilə edib həll eləsin. Bəs dövlət strukturudur, icra probasiyadır. Bu da çoxsunda səhlənkarlıq edir və mən Fəxriyyə xanım, hər dəfə deyirəm, biz devlətimizi qoruyuruq, biz vətəndaş kimi hər birimiz devlətimizi qoruyuruq. Amma bəzi məmurlar, çünki məmur deyəndə yalnız yüksək səviyyəli yox, yəni orta hətta kommunal idarəsinin işləyən məmur sayılır, çünki devlət işçidir. Bəzi məmurların səhlənkarlığı buna gətirib çıxardır ki,
bəzi dırnaq arası blogerlər, jurnalistlər, jurnalistikadan xəbər olmayanlar onlardan gedir video müsahibə alır, paylaşdırır və onda elə çıxır ki, güya filan qurum buna baxmırsa, deməli devlət yox. Devlət büdcə ayırır. Rayonlarımızda minlərlə icra probasiyada işləyən insanlar var. Bunların içində 100-ü yaxşı işləyir, 500-ü pis işləyir misal üçün. Və söz gəlir bizə. Ona görə mən düşünürəm ki, biz bu ilə də mübarizə aparmalıyıq. İnanın ki, nə qədər şikayət gəlir bizim qaynar xəttimizə. Mən düşünürəm ki, bəli, şikayətlər çox da ola bilər. Amma mən bir məsələyə yenə də nəzərimizi salaq ki, sonradan müdaxilə bəli, bu artıq məsuliyyətdir. Siz deyirsiniz ki, buna görə orqanlar var, təbii ki, polis var, yəni hüquqlarımızı qoruyan. Amma cəmiyyətdə bu problemlər niyə baş verir? Yəni cəmiyyətdə, məsəl üçün, həyat yoldaşı xanımla niyə belə rəftar edir? Məsuliyyətsizlik niyə bu qədər çoxdur? Onlar da vacib məsələdir. Onlardan danışacaq, reklamlara baxanaq. Reklamlardan sonra qaynı, şahanənin qaynı Ramiz canlı efirimizə bağlanacaq və qaynatasının da müsahibəsini görəcək. Az bir qısa aradan sonra buradayıq. Həkim nevropatolog Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Reabilitasiya Mərkəzinin və Reflex Tibbi Reabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edəcək. Verilişimizin baş sponsoru ölkənin tanınmış və peşəkar həkim nevroloqu Yeganə xanım Rəşidovadır. Bütün növ sinir sistemləri xəstəlikləri ilə yanaşı, insult, yuxusuzluq, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, xroniki yorğunluq sindromu, reflektik sinir xəstəlikləri, panik atak, demans, Parkinson və nevrozların müalicəsini həyata keçirdir. Siz də bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, düşünmədən həkim nevroloq Yeganə xanım Rəşidovaya müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 050-354-9675, 055-332-5246. Amerika Orta Keratologlar Akademiyasının üzvü peşəkar oftalmoloq cərrah Günay xanım Əliyeva ilk dəfə Azərbaycanda miyopiyanın qarşısına alınması üçün linzaların tətbiqini icra elədi. Bir çox balalarımız gecə linzalarından istifadə edərək eynəksiz məktəblərinə də gedirlər. İstənilən yaşda pasiyentlərdə 100% görməni təmin edir. Yeni nəsil eksimer lazerlə və ya Amerika istehsalı olan ağıllı linzaların tətbiqini, çapıqsız, kəsiksiz blefaroplastik əməliyyatını, endoskopik qaş gərmə, badam göz əməliyyatlarını da uğurla həyata keçirdir. 050-850-85-00. Qüsursuz korreksiya mərkəzində logopedlər, kəkələmə mütəxəssisləri, psixoloqlar, refleksoloqlar, İrandan dəvət olunmuş düyü bütünləmə mütəxəssisləri, xaricdən gətirilmiş aparat və testlərinin köməyi ilə autizm, serebral iflic, Down sindromu, psixoloji və nit inkişafı ləngiməsi kimi diaqnozların müalicəsini həyata keçirdir. Defektoloq logoped Esmira Qafarova pasientləri özü qəbul edərək onlara fərqli proqramlar tətbiq edir. Gənclik filialı 055-485-7525, Sumqayıt filialı 050-288-32-32 və Biləcəri filialı 070-485-75-25. Aid Group dünyanın ən böyük xaricdə təhsil şirkətidir. Aid Group artıq dünyanın 16 ölkəsində fəaliyyət göstərir. Azərbaycan, Amerika, Kanada, Özbəkistan, Türkiyə, Dubai, Rusiya və s. Yalnız atestatınız varsa, xarici dil biliyiniz yoxdursa, xaricdə təhsil alıb ölkəmizə dönən, kariyerə həyatında uğur qazanan tələbələrimizdən biri olmaq istəyirsinizsə, Aid Group-a müraciət edə bilərsiniz. Sol and Luna Reabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasientin psixi, fiziki və uşaqlıq travmalarını araşdıraraq onlara özəl proqramlar tərtib edir. Həm fərdi, həm də qrup şəklində keçirilən terapiyalar zamanı şəxsin anonimliyi 100% qorunur. Kursu bitirdikdən sonra isə şəxs işlə təmin olunur. Siz də ilk öncə özünüzə, daha sonra ailənizə və sevdiklərinizə yararlı insan olmaq üçün Sol and Luna Reabilitasiya Mərkəzini seçin. Ünvan Novxana, əlaqə nömrəsi 055-838-1575 050-838-1575.
tibb elminin və yüksək texnologiyaların nailiyyətlərini özündə birləşdirən Avropanın yeni nəsil reabilitasiya avadanlıqları ilə təchiz olunmuş Refleks Reabilitasiya Mərkəzinin peşəkar həkim heyəti Azərbaycanda yalnız bu mərkəzdə olan avtomatlaşdırılmış reabilitasiya avadanlıqları ilə qısa zamanda pasiyentləri aktiv və sağlam həyata geri qaytarır. Bütün növ travmaları, oynaq xəstəlikləri, neuropatiya və osteoporoz, skalyoz, kifoz və lordoz zamanı Refleks Tibbi Reabilitasiya Mərkəzinə müraciət edə bilərsiniz. Duruşunuz dik, yerişiniz düz olsun. Nəriman Nərimanov rayonu İsmail Hidayətzadə 7A 050 250 5619. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu. Oftalmoloq cərrah Günay Əliyeva. Qüsursuz nit korreksiya mərkəzi. Aid qrup xaricdə təhsil mərkəzi. Soluna Reabilitasiya Mərkəzinin və Refleks Tibbi Reabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edir. İsmail dayı, nə qədər pensiya alırsan? 300 manat. 300 manat pensiya alırsan? Hanı pulların? Ki bizim gəlinimiz bütün o qaynar xət yoxdur, buruyu tanımaya. Bəlkə sən qayıdıb gələsən, ailə uşağı yığasan başıva. Uşağın da bir ata qayğısına ehtiyacı var, ata sevgisinə ehtiyacı var. Bəlkə qayıdıb gələsən. Az sonra Ümidlə Gəldə. Bilirsiniz, mənə maraqlıdır. Mənə maraqlı odur ki, Zamiq bəy, Zamiq də yoldaşın adıdır. Uşağın adı Zamiq. Zülfü. Zülfü deyir ki, özünü yaxşı aparıydı. Bu özünü pis aparıb neyiniyib? Allah eləməsin, kənddə tərbiyyəsizliyi eləməyib. Kənd evinə kişi salmayıb bəzi qadınlar kimi, əri bəzilərindən söhbət gedir, əri evdən qırağa çıxan kimi. Özünü yaxşı aparıydı deyə Zülfü bəy, siz zəng vurmuşsunuz, şahaniyə demişsiniz ki, uşağı gəl sal mənim adıma, mənə Rusiyada çox pul versinlər. Bu kişiliyin hansı ölçü meyyarıdır ki? Mən sizin kişiliyinizə bir söz demirəm. Hansı ölçü meyyarıdır ki? Qadını aldadıb, demək ki, uşağı çıxart mənim adımdan. Alimentdən şey olmaz. Çıxart öz adımdan, ver mənə. Ki səni atım çölə, sən də aliment verəsən mənə. Sizin qardaşınız birinci Qarabağ müharibəsinin qazisidir. Birinci. Və bu, heç bir adiyyatı yoxdur. İkinci də ola bilər. Birinci də hər bir qazilərimizə bizim hörmətimiz var. Amma siz öz həyat yoldaşınıza bugünəcən olan həyat yoldaşınıza durursunuz. Deyirsiniz ki, özünü yaxşı aparaydı, evdə oturaydı. Bu nə deməkdir? Zahur mənim, niyə o sabah? Mən sizə bilirsiniz, niyə görə? Bura televiziyatda, biz efirdəyik, canlı efirdəyik. Mən sizə bu sualı verirəm. Siz niyə orada o kişiyə sual vermədiniz ki, sənin həyat yoldaşı özünü nə pis aparıb ki, sən deyirsən ki, özünü atavın altının vannasına can deyişib? Mən o sualı verdim. O sual qətiyyən, belə deyil, Zülfünün o sözü qətiyyən əxlaqla bağlı deyil, şahanənin əxlaqına, şahanə, mən ən azından eşitdiyimi deyirəm, gördüyümü deyirəm. Qətiyyən əxlaqı ilə bağlı heç bir söz demədilər. Hətta, bunu bir dəfə dedim efirdə, yenə təkrar edirəm. Hətta orada dedi ki, niyə gedib televiziyaya çıxıb, ona görə indi boşanmaq istəyirəm. Yox, bəs nə ilə bağlıdır? İzah edib biz biləyik. Ona görə boşanmaq istəyirəm. Mən də dedim ki, axı, televiziyaya çıxmaqda pis, qəbahət heç nə yoxdur. Köməksiz qadındır. Sən, belə deyək də, onu qorumursan, hətta yüqlanı tapdalıyırsan, bugün evdən çıxartmaqla hədəliyirsən, o təhlükə var. Ona görə gəlib sığınıb verilişə və s. və ilaxır ki, burada əxlaqsızlıq dedi ki, mən demədim ki, onun əxlaqına bir söz. Özünü yaxşı aparaydı, nə deməkdir? Özünü yaxşı aparaydı deyəndə o nəzərdə tuturdu ki, bunu orada izahı var, yəqin ki, kadrlarda veriləcək, nəzərdə tuturdu ki, mənim atama qulluq göstərmədi,
anamın yas günündə. Yo, mən başa anamın yası günündə polis. Dediyin deyirəm də. Yo, burada saxla. Niyə burada saxlayım? Sual verirsən. Yo, məsələ ondadır ki, o qadını alıb ki, ata anasına qulluq eləməyə ancaq. Qadının yanında əri olar da. Mən görə o benim nökər alıb gətirib gəldi. Sağ ol, odur. İndi bax, o da onu deyir ki, əslində düz deyib. Bu günləri həyat yoldaşları kim bəli. Qaynanamız, qaynatamız bizim başımızın tacıdır. Bizim deyəndə indi kimin ailəsi kimin varsa. Var. Amma hambal gəlməmişik də. Tam razıyam. Yəni, qarşıq daşımağa gəlməyiblər də. Mən gəlin tanıyıram ki, birinci gün elçi gələndə deyir ki, mən qaynana evində yaşamayacağım. Bəli, birinci gün yaxşı, rayon yerində bütün gəlinlər qaynanaya baxmalıdırlar, hər şey başa düşdük. Pis olub neynəmirsən? Tək rayon yerində yox, Bakı yerində. Pis olub neynəmirsən? Hamısına qulluq eləmişəm gələnlərin. Və niyə görə bu 15 il, neçə ildə ailəlisən? 10 ildə. 10 ildən sonra birdən-birə bunlar dedilər ki, yox, bizə şahanə lazım deyil. Bilirsiniz niyə dedilər? Niyə dedilər? Ona görə dedilər ki, ər buna sahib çıxmır. Ər qalıb orada Rusiyada. Əslində mənim fikirəcim düz deyiblər. Və bu qalıb burada, bilirlər ki, o ər bunu saxlamayacaq. Bundan ayrılacaq, bundan indi Rus demiş, yəni, izbavitsa olunur. Amma ər də zəng vurur buna, deyir ki, uşağı ver mənə, elə çıxdı da, uşağı öz adından çıxart ki, bilir ki, bu aliment istəyir. Yox, özü deyib mənə. Yox, biz Zülfiyə sual vermədik, təəssüf. Kaş verəydim o sualı. Sən bizim yanımızda olmayıbsan. Mən and içəm. Mən deyirəm ki, kaş verəydim da, kaş verəydim o sualı ki, ay qardaş, niyə verədimisən? Şahanə, Zaur bəy burada heç kimdən səndən danışmır. Sizlə danışın. Efendim, etik qaydaları var. Etik qaydaları var. Sizə sən desələr, sizə onun ağzına bıraq. Qoy desin, mənə sən denə. Allaha qurban olun. Allaha bilirsin, niyə sən denə. Allah bizə, Allah bizə şahdamarımızdan da yaxındır. Mənə sən desinlər, mən istəyirəm. Onu mən bugündən sizə sən desinlər. Amma Şəfqə xan, mən xatırlayıram bir efirdə. Mən xatırlayıram efirlərin birində, elə bu verilişdə. Sizə sən deyəndə siz əsəbləşdiniz. Mən əsəbləşmirəm. Ayağa durub əsəbləşmərəm. Başa düşdü, axtarıb tapacağam. Gör, nəyəm mənlə mübahisəsini eləyir? Yox, mən qətiyyən etiraz eləmirəm. Desin də, məni özünə yaxın bilirsən deyir. Şahanənin qaynını efirə qoşun. Və mən könül, bax, bu bilsə nəyə gətirir, çıxardır? Bugün sandız ya yorulmuş mu, Amad Gülmən, sonra danışmırsınız? Ya da heç bilmirəm, yorulmuş. Mən deyirəm, könül, bu bugün nəyə gələr, çıxardır? Bugün qadınların qaçıb gəlib sığınacaqlara. Birincisi, mən kimdən danışmaq istəyirəm? Məni göstərin. Bizim şəhid bacımız, adı neydi? Cəhanə. Rəvanə. Rəvanə. Rüfanə. Rüfanə. Rüfanənin anasının əllərindən öpürəm buradan. Səadət xanımın əllərindən öpürəm. Rüfanə, bir də MTV-nin qapısına gəlməyəsən. Sən bura gəlməklə ailəvin adını batırmaq istədin. Sən bura gəldin, dedin ki, mən gedib 3 ay... Qalacam, harada sığınacaqda. Veriş bitən kimi sən həyat yoldaşın pul verib ona, hə? Səhv etmirəmsə. Yox, birinci həyat yoldaşı. Mən danışım mı? Birinci həyat yoldaşı. Birinci. A, sən ərin olursan birinci həyat yoldaşından niyə pul alırsan? Birinci bilir ki, 100 manata rayonda ev tutmuşsansa. 200 manata. 200 manata. Sən burada gəlib təzədən niyə görə qohumları bir-birinə vurdun ki? Niyə dedin ki, qohumu mənim pulumu götürüb xərcləyib ki? Sən mənə özünü təmiz ispat eləmək lazım deyil. Mən sənin anava haqq verirəm, Səadət xanımın əllərindən öpürəm, o qız düzəlməyəcək. Bu qızın psixoloji problemi var. Bəs mənə deyirdiniz ki, sən düz demirsən ona. O qızın psixoloji problemi var. Mənə deyirdiniz ki, düz demirsən ona. Mən Rüfanə ilə bağlı danışmışsam. O qız, danışma oyuna, xayiş edirəm bundan sonra. Amma Rüfanə, adın rayonda. Uşaqların hansısa kafedə görünsə, şəxsən mən Əliyev Tarix, bütün imkanların daxilində sənin uşaqlarını sənin əlinə aldırmamı istəyəcək. Heç ona uşaq vermək lazım deyəcək. Çünki sən o baxmayacaq. Burada gəlib mənə başqa söz dedin, orada başqa söz dedin, veriş qısarından sonra dedin ki, gedir. Haçarı var idi, o evi tutub, o ayrı yaşayırdı, onun evi var idi. Onda niyə gəlmişdin bura sən? Niyə gəlirdin bütün günü bura? O, özünü təmizə çıxartmağa gəlirdi. Ona görə ki, informasiya başqa cür idi və həmin adamlar da bəlkə onu göndərmişdilər ki, gec efirə çıx və denən ki, mən elə adam deyiləm. Telefonu deyən dəqiqəsi dedi ki, mən gedəcəm, qalmıram və dalbadal da ona zəh gəlirdi.
bir kişi adıydı, yadımdan unuttum adı neydi, ama bir kişi dayanmadan zəng gəldi. Deyir, mən bax, açarım var, 100 manatın göstərdi, pulum var. Mən burada Saadet xanıma deyirəm ki, mən uşaqlar düşünürəm yazıb ki, qızımızın haqqında lazımı tədbirləri görməyimiz lazımdır. Çünki onun yanında, hətta o taksi şoförünə danışanda mən belə şübhələndim. Düz o taksi şoförünə de mənə hesab nömrə var, pulu verim, atmadı mənə. Çünki hesab nömrəsini atsaydı, mən biləcəkdim adı, soyadı, kim idi, atmadı mənə. Ondan sonra mən başa düşdüm ki, burada nəsə var. Ramiz bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Siz 1-ci Qarabağ müharibəsinin qazisisiniz. Bəli. Və hər biriniz, bizim üçün 1-ci, 2-ci Qarabağ müharibəsi yoxdur. Bizim üçün bütün qazilərimiz baş taclarımızdır. Amma mən başa düşürəm ki, heç xoş hadisə deyil ki, qardaşımızın həyat yoldaşı çıxıb efirə, bunu ictimailəşdirib. Bu günləri əgər 5 nəfər bilirsə, bu günücü 500 nəfər bilir. Amma mənə bir şey maraqlıdır ki, Ramiz bəy, niyə məhz 10 ildən sonra siz bir qərar aldınız ki, bu ev özəlləşdirilməlidir və bu xanımı evdən çıxartmaq istəyirsiniz? Atavız sizin adınıza verib o evi. Atam evi mənim adıma verməyib. Heç kimin adına verməyib, birini kimə verib. İkinci bir tərəfdən də ki, bu evin qısası yoxdur, köhnə evin qısası olur. İndi təcə ilə qıça titrətmək lazımdır. Bəli, işləyirik biz sizi, bəli. Evimə qıça çıxartdırmıyım, gəlim. Yox, onu sizə heç kim qadağa qoya bilməz. Bu qanım deyir ki, siz onu evdən çıxardacaqsınız. Kim deyir? Xanım, yəni ki... O, valla, başı para qoğu, o, mənə bir şey deyə bilərəm, onun yeri dəlxara adı, evdə yox. Ramiz bəy. Bəli. Heç şiddət göstərilir mi sizə qarşı, ya siz ona qarşı evdə? Mən razıqın üzvünü iki dəfə görmüşəm, soğuk. Bax, bugün gəldi, deyir ki, 5 gün bundan üzülsün, bu suallarımı verin. Biz sizə hörmət edirik, qazilərimizin hamısına hörmət edirik. Bir Azərbaycan qadınına onun yeri dəlixanadır demək nə deməkdir? Ona görə ki, onun başı işləmir. Nəyə başı işləmir? O verər sizi məhkəməyə, siz ona dəli deyirsiniz. Sizin ixtiyarınız var ona dəli deməyə. İxtiyarınız var. O heç kim deyil, o Azərbaycan qadınıdır. Ramiz bəy. Siz Azərbaycan torpağını müdafiə edirdiniz. 5 gün bundan qabaq. Təsdiq edən sənəd var, o sənədi yoxdursa, deyə bilmərsən. Və Şəfqə xanım doğru deyir, bu birbaşa cinayət məcəlləsi ilə şərb öhdən atmaq 147-148-inlə tövsif olunur və məsləhət görməyəm bir də belə deməkdir. Ramiz bəy, mən bir... Zahar bəy, siz o ailənin vəkilisiniz, mənə açıq danışın. Yox, yox, qətiyyəm. Duyğularını qoruyursunuz. Yox, yox, qətiyyəm. Nəsə yönləndirirsiniz. Mən də deyirəm ki, Şəfqə xanım şikayət edə bilər, sənin haqqın yoxdur. Bütün burada oturan insanlardan, bu verilişdən hansı şikayətçinin yanına gedəndə mən bilmədən heç kimin müdafiəsi olur. Çünki bir sinə olur, burca açıq olmazdı. Elə bir ki, yox, sizdən söhbət gedir, ümumi gedir. Zahar, Ramiz bəy. Bəli, məlum. Xanım deyir ki, güya 5 gün bundan qabaq, siz onun evinə girmişsiniz və yataq otağının qapısını sındırmışsınız. Məlum, 5 gün bundan qabaq, haradan getdim mən onun evinə. Yəni, belə bir şey olmuyor. Hansı? Məlim, bilir səhələ var da baxmalı. Buyurun, məlim. Onun danışının hansı şərb yoxdandı. Yaxşı, sabahları siz... Mən qorulmuşam. Qoy, mən sizin aynı nitəsidir, məlim. Bugün aynı 6-sıdır. Allah qanını sağırasın. Mən qorulmuşam, aynı 25-də kəsdə torpa idra proporsiyanın nümayəndəsindən bir yerdə getmişəm. Elimizin ölçüb tikin apar, çək gəlmişəm, yox. Hə, də düzdüyüdür, 5-i. Onda qanunsuz iş görməyib, evə gəliyib. Mən geçmişəm, ev niyətini aparmışam, məlum. Eşidim bizə də, bəli, bəli, bəli. Mən aparmışam atamı. Düzdür, ev müxsahibini gedir bura. Uçak qolunu. Bir də torpaq söhbətinin nümayəndəsində evimizi ölçüb çıxıb gəlmişəm, yox. Yaxşı, şahanən... Yanınızdakı xanımdan soruşun, yorum, evin qapısını bağlayıb getmişdir. Şahanən yataq otağının qapısını sındırdınız ya, yox? Açmışdır, bəli qapını açmışım. Sındırmamışım, yox, açmışım. Yox, qapı bağlıydısa, açarla bağlıydısa necə açdınız? Yox, otağın qapısını necə aça bilər o? Şəfqə xan, mən yenə danışacağım, deyəcəksiniz ki, vəkilisiniz o ailəni, müdafiə eləyirsiniz.
Qanunun tələbi var. Məhkəmənin qərarında qanun tələbində mülkiyyətə girib sındırmaq olmaz. Darıb oğurluq. Yataq otağına darıb. Məcburi icra tədbirləri var. Məcburi icra haqqında icraçıdır ki, mənə gəlsin, zəng vursun. İcraçımızın adı nədir? İcra haqqında Azərbaycan Respublikasının qanunu var. Bir dəqiqə, bir saniyə. Bu qadın indi iddia qaldırar ki, mənim evimdə 10 minlik qızılım vardı, icraçı da girib mənim evimi itib. Ala, indi o icra nəyə görürsən, ay zahur? Yox, Şəfqə xanımın sözünü. Səndə olar bizdə olmaz. Bir dəqiq, yox, sənin qızılın ola bilər, bir dəqiqə. Sənin qızılın ola bilər, bunun ola bilməz. Yox, mən ona... O icraçı əgər devlət məmurudursa, o bilmir ki, o qadına zəng vurub deməli idi ki, siz baxın, sizin... Məhkəmə qanunu ilə icra etməyimiz tələb olunan bir sənət var. Siz əgər bunu eləmirsə, biz sizin qapınızı açırıq. Bu qadın əgər icraçı etsəydi ki, mən gəlmirəm, onda onu aça bilərdi. Bu birincisi öz başlılıqla qadının otağına bir dəqiqə icraçı. Bu cinayət çəkdir. İki sual verim, sən mi cavab ver zəhmət olmasa? Çünki lazım olsa mən özümün düzlüyünü sübut eləmək üçün bu məsələnin axırına girəcəm. Mən deyim. Ayın 25-i sizin evdə məcburi icra tədbirinin evdə ölçmək işinə aparılması xəbərin var idi? Yox Allah. Yox idi? Yox Allah. Tarif bəy, mən sizdən çox xahiş edirəm. Mən ayın 25-i üzr istəyirəm qardaşım. İcraçımızın növbəsini sizə verin də. Mən bunun əksini sübut eləsəm necə olacaq? Balamın canı üçün. Balonun canından içirsən ha? Nəyə içim də? Tarif bəy, mən bunu sübut eləyəcəm. Eləyəcəm. Mənə dürüst ol. Efirdə özü deyil. Zahur, sən bu ailə ilə münasibətdəsən. Heç mən o ailənin, mənim onlardan nömrəm var, nə olarım mənim. Balon candan düşdün ki, xəbərin yox idi 25-i. Amma bunu mən 25-i sözü səndən eşitmişəm. Siz bu ailə ilə münasibətdəsiniz, Zahur. Mən sizə deyim, bir dəqiqə. Bir dəqiqə, Zahur. Mən uşaq duyuram, mənim 44 yaşım var. Siz bilirsiniz ki, icraçı ilə danışmışsınız ki, icraçı onu əminsiniz ki, deyiniz balonun canından düşmü. O balasının canından düşdü, sizi niyə belə yandırdı, döktü? Çünki siz o tərəfi qoruyursunuz və bilirsiniz burada var və mən sizə xayiş edirəm. Mənim demişimdən gedən adamlar bura gəlsin, o ailəyə mən sizə bura dəvət edirəm. Siz bura gəlsəz, burada otursaz və burada açıq-açıq gəl, Zahur bəyə müraciət eləsəz, o ilə müqavilə düzdü, vəkil deyirəm, o yüqüşləsdir, vəkil kimi gəlir. Müraciət edir, altdan-altdan iş görməyin də, saman altından su yerin. Müqavilə bağlaya bilməz. Kömək edə bilər, amma mən də, burdan yenidən Ədliyyə Nazirimizi müraciət edəcəm və bu günləri özüm Ədliyyə Nazirliyinin, Şəfqə xanım, hürmət edirək bir-birimizi. Ədliyyə Nazirliyinin şikayət qaynar xətti var, zəng vurub. Bu rayonun icra probasiyasının şəxsən Əliyev tarix olduğuma görə niyə şikayət edəcəyim? Çünki rayondakı bəzi icraçılar özlərini Allah sayırlar, əstəğfurullah. Sən kimsən ki, bu adamın evinə, otağına qapısını sındırıb girmirsən? Bu, cinayətkar deyil. Evində baş cinayətkarlıq ya da ki, narkotiklərlə mübarizə idarəsi axtarış yoxdur. Bu xanımın evində axtarış bağlı bir sənət yoxdur ki, order yoxdursa nə ixtiyarına? Nə qədə evində qızıl var idi, xanım? Nə qədə evində qızıl var idi? Qızılların nə idi, denəndə? Nə qızılların var idi? O qızılları xanımın evdən itib. İndi o icra probasiyaya gəlib sübut edir ki, bu xanımın qızılı yox idi. İndi mən bir söz deyirəm. İndi də mən deyirəm, ona görə də bilin ki, elə bilmiyorum, rayonda da nə... Uçaskovudur, özünü elə aparır ki, onundur. Ay, zahur. Bilirsən, qardaşım, mənim evimə kimsə girər? Mən deyərəm ki, mənim evimdə 1 milyonluq qızıl var idi. Nə ixtiyarına da? Məhkəmən qararı olsa, aq tərtib olunur. Olmayıb ki, yox, zahur. Bu qanunu tərtib. Bu xanım, mülki işləyir, burada cinayət işləyir, yox, deyək, mülki işləyir. Mülki işlə bağlıdır da. Məni müdafiə edin adamdan. Mülki iş mülklə bağlıdır da, tarix bəy. O girib oranı ölçübsə divarları, o divarın küncündə rayon girdi, o qızılını qoymuşdur. İndi o qızılı var idi deyə, məhkəmə qərar verməsin. O olmasa olmaz, qardaş, sən mənə yə, olmasa olmaz. O bəlkə 10 il gəlib açmayacaq oran qapsın. Ay, sağ ol, bax, bax, icraçı mənə kağız göstərər ki, 3 dəfə mən ona xəbərdarlıq göndərmişəm ki, saat 15-dən 17-yə, 18-ə qədər evdə olun. Gəlməyibsə 3 dəfə. Harada yazılıb 3 dəfə? Zarsan orada idi. Qardaş, harada yazılıb 3 dəfə? Mən orada deyildim, mən kitabı oxumuşam. İcraçı qanun pozub. Özbaşlanlıq edib o. Pul alıb onlardan, onların işlərini görür. Mən deyilim, sözünü cavab edin. Tarix bəy. Şəfqə hanım, o icraçı haqqında da. Məsələ ondadır ki... Zar müdafiə edərdi o icraçını da. Məsələ ondadır ki, icraçı çağırmalıdır, onu xəbərdarlıq eləməlidir. Bir həftə.
Bundan sonra tekrar bir de haberdarlık eləməlidir. Elədi, qutardı. Ondan sonra onun ölkədən çıxmaq haqqında qərar qəbul eləməlidir. Çıxa bilməz ölkədən. Stop qoymalıdır. Ölkədən çıxmağa bir dəqiqə xahiş edirəm. İcra haqqında qanuna əsasən tədbirlər görməlidir. Deməli sonra onu 5 manat cərimə eləməlidir. Eləyib cərimə. Sonuncu şeydə görsə ki heç nə olmur. Bütün tədbirlər görüləndən sonra onu da yenə düz deyirəm. Mən düz deyirəm. Ola bilməz. Qanun nədir? Nədir qanun? Qanun nədir? Gəl mənim evimə gir. Yox, qanun xəbərdarlıq edir. Cərimə eləməli şey eləyə bilməz. Bu günləri, bu günləri yazmır orada bir həftə. Şəfqət xanım deyir bir həftə. Xəbərdarlıq bir həftədir. Bir həftə deyil. 10 günə qədərdir. O da könüllü icra müddəti. O da imperativ norma deyil. Mən hesab eləyirəm ki, Zahir o tərəfə işləyir. Əcəb eləyirəm, amma olmaz. Siz hesab eləyə bilərsiniz. Amma olmaz. Bu əgər bura gəlibsə, onu işləyə bilməz. Bu verilişdən ekspert kimi gəlibsə, kiminsə evində danışıq aparıb, onları müdafiə eləmək olmaz. Çünki siz burada şikayətçi tərəfindən gəlir. Siz gəlmişsiniz şahaniyə görə. Şikayətçi tərəfdə olmalı deyil. Olmaz axı. Zahir, mən bir söz deyim. Tərəfə haqlı hesab eləyirəmsə, o tərəfdə yəni. Elə şey yoxdur. Olmaz Zahir. Sən şikayətçin var. Siz, Tarix bəy, bu günləri deyirsiniz... Nə haqlıdır o? Nə haqlı ediblər ki? Siz danışırsınız məcburi icra tədbirinə, mən də məcburi icra tədbirinə. Məcburi deyil, həyatlıdır. Orada gələ çərmə eləyir. Biz icraçı düz eləmir, mən də deyirəm. Nəyi düz eləmir? Məhkəmənin qərarı var. Nə olsun məhkəmənin qərarı var? Zahura aparacaq sonra o gedici onlarla otaqda danışacaq. Mənim ehtiyacım yoxdur, onları da müdafiə eləmək fikrində deyil. Qardaş, onlar əgər düşünürlər ki... Mən qanunun tələbi müdafiə eləyirəm. Qanun tələbi əgər olsaydı, çoxdan mənim efirmə zəng vurub deyirdi ki, icraçı düz deyib. Əgər 20 dəqiqədirsə mən icraçını burada tənbih edirəmsə, əmin olun ki, mən burada nəsə düz danışmıyorum, o deyək rəhbərliyimə zəng gəlir ki... İcraçı bir halda səhv eləyib. İcraçı səhv eləyib. Özbaşlanıq eləyib, cəmaatın mülkiyyətində daxil olub. O ev işlarındadır. Bu əminliyi hardandır? O mülkiyyət o kişinin də deyil, ay qardaş. Bu əminliyi hardandır sizdəki? Bu əminliyi oradandır ki, bu xanımın əlində kağız var və bu xanım, verin mən, məhkəmə qərarında yazılsaydı ki, bu mülkiyyət sahibi Əliyev Tarix Tahir oğludur ki, və siz ora etiraz edə bilməz. O xanıma niyə deyiblər ki, icazı şərait yaradır? Niyə xayiş edib onunla məhkəmə ki, şərait yarad ki, o evdə ölçəb. Məhkəmə deyər ki, o xanımı tutsun əlindən qandallıyım, polis bunu tutsun və o evi ölçülsün. Niyə deməyib? Niyə deməyib məhkəmə? Prosedur qayda var, elə deməli deyil. Məhkəmə yazmayıb ki, xanım orada mülkiyyətin mani aradan qaldırılsın. Mani aradan qaldırmağa tədbirlər görməlidir. Məcburi gəlib xalqın evinə girməlidir. Aysin, yatma, nəsə deyirdin qulağıma? Aysin! Qanunun mübahisəsinə. Qulağıma nəsə deyirdin? Bəli, yox, nə deyirdin? O başqa məsələdir. Verin sujetin birini. O başqa məsələdir. Verin. Gətirib bu dəliyi boğazıma mənim bağlayıb, qaçıb gedib. Razı gülüm olub, çox gəlib mənim önümə qoğalıyıb, dəliyib pilləkəndən əlim əqib qırılıb. Ha, kişinin qızı deyil, bu öy mənimdir, sən çıx gətərək istəyirsən. Gəlib əyləşib mənim önümdə bir kirəkeş, mənim önümə qoğalıyıb. 5 gün orada olulam, 3 gün bunun önündə, 5 gün o birinin önündə. Ora gedəndə də uşağı toğlayır, əlinə bir bıçaq verir, qarnına soxur. Yekə olan da 8-9 yaşı var. İmkan vermir ki, bir kəlmə deyəsən. Bir ədəb sözlə deyir bana, ağzına gələni. Harada görürük ki, bizim bu Azərbaycan məsələni öz rayonunda, kəndində görməmişəm ki, gəlin qaynatasının əlindən studiyada çıxa. Studiyada çıxış edək ki, bu kişini ölmür. Anası da kindəz olur. Balası da fara baxandı. Şahanə deyir ki, baldızım gəlib məni döyür, məni evdən çıxardı bayra atmaq istəyirlər. Heç onun döyüləsi suvatı var mı? Baxdın mı? Getmişdim ora. Onun döyüləsi suvatı var mı? Bütün polislər onun əlindən bura yığılıb boğazına. Gündə zəng gəlir, ay polis getir. Qapımı qırıb, qollarımı qırıb hamısını. Açarları qov kimi deyir, bu ev mənimdir. Deyirəm, ay kişi, ərə gəlib, sən ged ərqin yanına nə istəyir məndən? Ər də qaçıb onun əlindən. Bu kişiyi incitdiyinə görə 300 manat cərimə eləyiblər onu. Kimə verirsən evi? Evmi? Hə. Kim bana yaxşı baxsa ona
Kim yaxşı baxır sənə? Bax, bu oğlum baxır, orada kızım var, bir kızım da. Hə. O da yaxşı baxır. İkisindən birinə verəcəm, sənə indi məsləhət təşəkkür. Zülfü harda qalacaq? Zülfü gəlsə, mən ona öv tapacam. Hə. Mənim övüm çoxdur, bir elə damda. Mən Zülfü'yü saxlaya bilməyəcəm, gəlsə. Onun əlindən qaçıb o. Nəvən nətər olacaq? Nəvəsi də dədəsinlə gələr, dədəsinin yanında qalar. Axı, oğlan boşamır gəlini. Anasınla gedir. Oğlan boşamır gəlini. Boşamayım. Boşamır. Yox, hələ gəlin bana lazım deyil. Əri harada orada. Əri gəlsin, götürsün, getsin onun dədəsi öldü olsun. Mənim önümdə yox kızım. Gəlini istəmirsən? Yox. El adamla mən bəlkə o dünyada barışam, bu dünyada yox. Zülfü əgər gələsi olsa, mənim dediyimi desə, mənim oğlumdur. Arvadın dediyini desə, geçsin arvadın yanında olsun. Şahane, qaynatun sənə baxır. Deyir, elə gəlin, mən istəmirəm. Yerə yıxılanda oğlum böyründə yatırdı. Niyə otaqda mən eşitməyə də bilərdim, eşitməməzliyə də vura bilərdim. Gəldim, yerdən qaldırdım, hələ məndə bir bağışlayıq məni. Kövək düşmə problemi də var. Apardım o yerə, yıxdım səni. Deyirəm, 3 ay onun vannasını deyişirsin altında. 3 ay xəstə oldu. Qonşu rəhmətə gəlir. Dedin, adı nədir kişinin? İsmail. Dinən, İsmail kişi, bəs mən sənə 3 ay baxmışam, necə yəni mən o gəlin istəmirəm? Dinən də, nəyə mənə baxırsın? Şəfqə xan sənin yerdə danışan sözünü dinən də. Çox baxmışam ona, itirir də, prosto qoy itirsin. Yaşla bağlı dəyişikliklər. Bir dəqiqə, Günay xan, bir-bir danışaq, bəli. Bəlkə yaşla bağlı dəyişikliklər var. Günay xan, o şəkili göstərin burada, həkimsizdə, ikisinizdə. Qol şey, biz keçən dəfə gördük də o şəkili. Bu qocalıq, o heç bir göstərici deyil. Neçə yaşı var? 90 yaşında kişinin təbii ki, damarlarında problem olar. Bu şəkili göstərib ki, gəldim məni döyüb. Yəni, Allahdan qorxmaq lazımdır. Mən Allahdan qorxuram. Əlin üstüdür də. Kimsə bəlkə sizin tərəfinizdə dura bilər, Zahur bəy isə. Zahur bəy də Allahdan qorxur. Zahur bəy bugün desə ki, o kişinin əlini şahanə edib, onda Allah onu da belasını verər mənim də. Ona görə bu gözlərim də o şəkildir. Yəni, bu qoca kişilərin hər birisində olan bir şeydir. Yalandan bu yaşda kişi durub o qadına deməyir ki, məni döyüb və bunu göstərir. Bu Allahdan qov. Və mən bilirsinə bilirəm, yaşlı adamlar var. Bizim show biznesində, mən showda hələliyi yoxam, təzdən qayıtacağım inşallah. Bizim mediada da var. Ölən günəcən məhkəmələrdə gəzirlər, onun bunun haqqını yiyirlər. Öləndə o var, cəmaat deyir, o mərhuma halal edeyim. Valla 5 dəfə halal edəməsə, məcbur olub o ziraat körpüsündə gözləyəcəksən bunu. Bu gələcək açansa, ora sənə halallıq verilməsə, kim bir ki, sənə orada belə edəcək. O dünyanı fikirləşdi. Kupçadır, evdir, varlı adamlardır o, 2 metr torpağı qazacaq, bastıracaqlar ora, üstüvə qumu tökəcəklər, gedib aşıvı yiyəcəklər. Bir saatdən sonra hiç ağlamayacaqlar. Deyəcəklər, ay Allah. Amma Allahdan qorx, axsaq qal, qurban olum sənə. O qızın haqqı üstündə varsa, o qızın haqqını al. O uşağın halallığını, qızın halallığını almayandan sonra 10 min dənə adam gəlib rayonda sənə ehsanı buyursun, salavat çevirsin. Yox, o gözə görünməz var, ha. O qədər ədalətlidir ki. O deyəcək, ged onun haqqını al. Özə tarix bəq, onun uşağını mən görmüşəm də, mənim qəbulumda olub, xəstə uşaqdır. Ona normal bir dənə ev şəraiti lazımdır. O uşağın müalicəsi, yəni 1 günlük, 5 günlük, 10 günlük deyil. Onlar bayaqdan danışırıq qanun pozuntusundan. Bir dənə bir qadının həyatını verib də, illərini verib də. Bir qadının bir ailəyə həyatını verib. Hələ siz o ailəcən həm baldız, həm gəlin, həm qaynata, həm qaynana əksinə onun ətrafında dolanıb. Amma sən buna diqqət eləməliyiz. O dedi ki, oğlu atıb çıxıb gedib, gəlsin, götürsün, yəyə çıxsın. Hə, yəyə çıxsın. O elə dedi. Sən təsir etməlisən, ata kimi, böyük kimi sən təsir etməlisən övladı var. O sənə ailəyə gəlməyib ki, o oğlunla evlənmişdi də ailə. Heç onu gəlib psixiyə çıxmaq, oğlundan çıxıb gedib ana ilə uşaq qalıb ortalıqda. Heç olmaya gedib, siz yiyə durunda. Oğuldadır ya, oğuldadır günah. O birisilər hamısı ikinci, üçüncü dərəcə var. Başka, gedib də oğlan yoxdur. Faktiki buradakilardır ki, bu dəqiqə buna hər bir. Birinci yoldaşı sahib çıxmır bu insana. Çıxmır da, çıxmır. İndi heç olmaya qanun po
uzunsundan danışırıq da, bu qanundur mu, bu düzgündür mü? İndi mənə bir söz deyin, mənə bir hürmət etdiyim bir insan yazıb ki, üzr istəyirəm, bir hürmət etdiyim insan yazıb ki, Şəfqə xanım, rayonda ola bilər ki, 3 nəfər hal şahidi apararlar o xanımın, amma bilmirik, olub, indi yalandan düzəldəcək o deyək, inanın ki, aparmayınlar. İndi bu söhbətdən sonra mən sizə deyirəm. 3 nəfər gəlib tapacaqlar, yalandan keçmiş tarixlə, akt tərtib edəcəklər, bunu mən bilirəm, mən duruşaq duyuram. Biz bunu efirdən dedik, indi o icraçı qaçacaq, qonşulara deyəcək ki, bir dənə qol çəkin, ya da kimisə gətirəcək özü ilə ki, başqa rayondan deyəcək, siz mənə buradayız, bunu da bilirik, eləmişsən. Yaxşı, bunu da keçirək, amma biləsən ki, lazım olan şeyləri icra edir rayonda. Yəni, belə şeylərlə kimisə 5-10 manat nə bilim, nəyinsəniz yox, bunu da araşdıraq. Mən o icraçı araşdıracaqım ki, kimdir və buradan ad soyadını deyəcəm, onun haqqında olan şikayətləri də bu efirdə mütləqdir ki, səsləndirəcəyim. Bunu biləsən, tam səmin. Və heç kim nə Zaur, nə Şəfqə xanım, heç kim mənim qabağımı ala bilməyəcək. Yox, nə vaxt deyəcəksiniz? Adını öyrənəcəyəm, biləcəyəm. Yox, özü bilmir onu. Bilir. Yox, qoy, mən öyrənim başqa yerdə. Mənim üçün dedilər kimdir o, nədir o. Yəni, biləsən, indi bax, mən sənə deyirəm ki, sənin evvə bu deyək, akt tərtib olunacaq həmənki tarixdən 3 nəfər adam gəlib ora, neyinəyib, neyinəməyib, amma bunlar heç biri olmayıb. Bir dənə o kişi özü aparıb, çünki Ramizin də səsi var bizdə, dedi ki, mən aparmışam onu, dədəmlə bir yerdə açmışam. Demədi ki, orada bizim yanımızda adamlar da var idi. Yəni, sonradan atlandaş topuqa deyər. Yəni, Zaur da kömək edə bilmiş, çünki səsimiz var burada ki. Zaurun onlara kömək eləmək fikri yoxdur. Yox, yəni ki, deyərdi ki, biz ora qanunu getmişik. İndi yalandan bura təzədə zəng vurur demək ki, bizim yanımızda adam var. Sadəcə sual oldu ki, öz başnalıq rayonların əksəriyyətində İcraçıların öz başnalığı bax budur. Çünkü bilirler rayon yeridir, öz adamı. Ay kardeş bir dakika de başıma dönüm. Burada gelip biri de var. İstismar eləmir. Bir yer olup, hiç kimde gelmiyor. Kişini götürüp, aparıp ve bunun hakkı. Şəfqə xanım. Bəli. Mənə maraqlıdır. Nə işlər görəcəksiniz bu xanımla bağlı? Yox, məsələ ondadır ki, bu qadın indi mən eşitdim ki, bana mənim yanımda demir ki, mən o evdə daş daşımışam. Nə olsun daşdın da? Gəlindir də. Deməli, bu bilgəngah dövründə tikilən evdir də. Bu nəyə görə daş daşıyırdı? Yox, atasın evdir. Yox, yox, yox. O olsun da, ərinə görə daşımır. Ay qardaş, orada yox deməli, sərəncam görməmişəm. Mənə kənd soveti verib ki, orada heç bir sənət yoxdur. Öz vaxtına tikilidir. Öz başına tikilidirsə, devlət niyə məhkəmədən qərar çıxardır ki, xanım icazə versin ki, orada sənədləşmə gedir? Deməli, öz başına tikilir kiminsə adına keçirilməlidir. Şəfqə xanım, şahanə sizə qərardadı təqdim eləyir də ən azından. Bəli. Aysa, qərardadda sərəncamın nömrəsi öz əksini tapıb. Amma mən baxmışdım burada, orada Fəxriyə xanımın yerində oturmuşdum. Sərəncamın nömrəsi öz əksini tapıb. Mən görməmişəm sərəncamın nömrəsi. Burada sizə verildi. Əgər kənd soveti yalan məlumat veribsə, biz ondan şikayət edəyək. Kənd soveti bu barədə məlumatı olmaya bilərdir. Mənə kağız verib, mən o kağızı bura təqdim eləyəcəm. Mən heç vaxt yalan danışmam. Buyurun, şəfələm. Öz vəkillər kollegiyamız, sədri, rəyasət həyatınız sədri, anar müəllimə. Çox sağ olsun. Ondan sonra mavinlərinə. Deməli, çox sağ ol deyirəm ki, mənə qarşı diqqət deməli. Xoş qədəmə dedin də, bayaq zəng vurmuşdur sənə. Xoş qədəmə də deyirəm. Möhlət müəllim sənə zəng vurdu. Möhlət müəllimə də deyirəm. Hamısı da xalqıma deyirəm. Şəfqə xanım sağlamdır, narahat olmayın. Bugün aparacağım onu, bugün de aparacağım oraya. Kulak ası, niye koymuşsan ben? Bugün de aparacağım sen onu ama akşam tek keçkinen oradan. Kulak askinen. He, ondan sonra... Özü qara paltar giyin. Ondan sonra, mesele ondadır ki, həqiqətən Azərbaycanda... İstir diye burayı balam. Azərbaycanda, deməli, ailə məcəlləsinə, ailə cinayət məcəlləsinə... Danışa bilmirəm ya. Buyurun, Şəfqə. Azərbaycanda ailə cinayət məcəlləsinə ehtiyac var. Ona görə ki, biz deyirik ki, uşaqları atır çıxır gedir, nə bilim, kişi arvada qarşı şiddət göstərir, arvad kişiyə qarşı... Bunu demişsiniz də, Şəfqə xanım da. Yəni, demək istəyirəm mənim rəyasət heyətinin sədri, anar müəllim, təklif irəli sürüb ki, Azərbaycanda mütləq Azərbaycan deməli ailə cinayət məcəlləsi olmalıdır. Olmur. Ona görə də bax belə boşluqlar ya. Bəli. Buyurun, Fəxriyə xanım. Mən də elə sözümü deyə bildim. Təbii ki, yox, Şəfqə xanım. Mən də elə sadəcə bir həm təbii ki, siz hüquq
tərəfindən ekspert olaraq bu məsələləri daha dərindən şərh edirik. Amma ümumi tamaşaçı auditoriyası böyükdür və orada sadəcə bütün tamaşaçılar sadəcə bu məsələnin hüquqi tərəfini bugün hal-hazırda bizlə bir yerdə ekran qarşısında təhlil etmirlər. Görün, bir ailənin nümunəsində nə qədər təzadlı və problemli münasibətlər var. Çox təəssüf olsun ki, yenə də çıxışımda dediyim kimi, nə bir qumanizm, nə bir məsuliyyət, nə də bir-birini başa düşmək. Burada xanımın danışdı reklam fasiləsində həm şiddətdə görüb, həm sağlamlığında problem var. Evladının, siz doktorda təsdiqləyərsiniz, evladının sağlamlıq problemli var. Evladı dərsə, yəni məktəbdən kənar, təhsildən kənar qalıbdır. Bəli, bu qədər problemlər olan, yəni bu təbii ki, bizim cəmiyyətimiz üçün biz müsəlman ölkəsi, yəni nə qədər bu qədər qadına, uşağa biganə qalıb, sadəcə bir mal, mülk dalınca qaçıb hansısa bir otaqları bölməklə məşğul olmaq, yəni ki, ən vacib problem deyil axı. Ona görə, Şəfqə xanım, ki, məcəllə deyirsiniz ki, olmalıdır. Ümid edirik ki, məcəllədə daha detallı bəndlər olacaq ki, bəli, bundan irəli gələrək, artıq bu problemlərə reaksiya necə olacaqdır? İndi görün, bu bir ailənin problemləri ilə görün, nə qədər qurum məşğul olmalıdır. Bax, sadəcə bir şərh eləyin siz. Bax, bir ailədə olan müxtəlif problemlərlə necə qurum məşğul olmalıdır? Təhsil şöbəsi olmalıdır, səhiyyə olmalıdır. Ailə qadın uşaqlığı, ailə qadın uşaqlığı, məhkəmə. Bu olmalıdır. İcra probasiya şöbəsi. Polis məşğul olur amma. İnandırım siz onun başında görün, bir axsaqqal sözü olsa, bu dediyimiz gör neçə dənə qurumu o idarə edə bilər. Bir axsaqqal ki, desə ki, babadır da, mənim xəstə övladım var, onun bir videosunu göstərəcəm, o uşağın videosunu. O çırpına-çırpına mənə atmışdır. Doktor, uşaq nə dərəcədə xəstədir? Bax, uşağın psixoloji, bax, bu yaşadığı, gördüyü bu mühitdən necə bir təəssüflər olsun ki, nəticəyə gəlib, bax, bu mərhəliyə uşağın durumu necədir sizcə? Uşağın durumu çox, indi mən sizə videonu göstərəcəm. Yəni, anası belə həyəcandan doktor qurban olum, görün nə vəziyyətdədir. Yəni, baxır ki, bu proseslər var gözünün qabağında. Epileptik uşaqdır da, epilepsiya xəstəliyi. Provokasiya verir bu əlamətlər, bu hadisələr daha çox. İnandırım sizi ki, həm orada psixoloji problemlər başlayıb, yəni orada nevroloji, psixoloji ciddi problemi var. Son zamanlar fikir verirsiniz nə qədər qadınlar döyülür. Mən amma burada belə düşünürəm ki, analar, atalar oğlanlarını düzgün tərbiyə vermirlər. Fəxriyyə xanım, mən şahidi olduğum bir məqamı deyim, ora evə gedəndə, kəndə tatar kəndinə Şəmkirin. Deməli, bibilər evə daxil olan zaman uşaqda aqresiya yarandı və bibiləri vurmağa, nə bilim, üzr istəyirəm, üstünə tüpürməyə başladı. Hə, bibilər evə gələndi, sadəcə gəldilər. Çünki uşaq aqresiya içində böyüyüb, sevgidən kənar böyüyüb, ata qayğısı görməyib, mən orada onu ona görə qeyd edirəm atasına. Biblərlə daim ananın arasında ki münaqişə. Ana onu niyə müdafiə edir ki? Oturub Rusiyada, orada ancaq telefondan əmirlər verir. Biblərlə ananın arasında ki daimi münaqişədir uşağın bugünkü o nevroloji, psixoloji problemlə səbəb olur. Mən reklamları oxuya bilərəm də, biz reklamları oxuyaq sponsorlar, çünki biz reklamlara bağlanacaq da, ondan sonra da davam edəcəyik söhbətlərimizi. Bugün nəsə veriliş verə biliriz, bilmirəm, ya hamı yorulub, ya belə, çox belə görürəm, sən işte, sən dünənləri səni ki, o maşın vurdu, sən təzdən belə, yenidən dünyaya göz açmışsın, gəlib o sənə. Mən təzə anadan olmuşum. Canım siz, ad gözü bu, əkizlər oldu. Tarif bəylə bir günə təsadüf elədi, ikinci doğum günü. Gəlin, mən verişimizin baş sponsoru, peşəkar həkim nevroloq İqana xanım Rəşidovanın xalqımıza etdiyi müalicələri və göstərdiyi xidmətlər haqqında danışım. Əgər sizin də insult, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depresiya, panik atak, demans, Parkinson xəstəliyi ilə yanaşı bütün növ sinir sistemləri xəstəlikləri müalicəsini və müayinəsini tam peşəkarlıq həyata keçirdir. Sizin də bu xəstəliklərdən əziyyət çəkirsinizsə, heç düşünmədən 33 ildir ki, Azərbaycan xalqına peşəkarcasına xidmət edən peşəkar nevroloq Yeganə xanım Rəşidova müraciət edə bilərsiniz. Əlaqə nömrələri qəbula yazılmaq üçün 050-354-96-75 və 055-332-52-46 nömrəsinə zəng vura bilərsiniz. Amerika
Oftalmologlar Akademiyasının üzvü oftalmolog cərrah Günay xanım Əliyevə gecə linzalarının tətbiqi ilə uşaqları eynəklərdən azad olunmasında sizə dəstək olacaq. Əgər sizin də evladlarınızın eynək taxmaq belə bir kompleksi varsa və məktəbə gedəndə o komplekslərdə tam dərslərini oxuya bilmirsə, mütləq də ki gəlin bizim Günay xanım Əliyevanın yanına, o öz evladına da bu gecə linzaları tətbiq edib və səhər 100% görməklə evladlarımız məktəbə gedəcəklər. Bundan əlavə, istənilən yaşda eynəkdən tam azad olmaq istəyirsinizsə, 100% görməyə qovuşmaq üçün Amerika istehsalı olan ağıllı linzaları, eyni zamanda isə çapıqsız, kəsiksiz blefroplastik əməliyyatları, endoskopik qaş gərmə, badam göz əməliyyatları üçün də Günay xanıma müraciət edin, çünki Türkiyə istehsalı olan yeni implantlar gəlib, bu haqda sual verəcəyim. Günay xanıma müraciət edin və sizin də gözəlliyinizə gözəlliyi qaçacaq gözlə bağlı. 050-850-85-00 nömrəsində müraciət edə bilərsiniz. Biz reklamlara bağlanaq. Reklamlardan sonra elə mən də istəyirəm, həm mənim ənəvi tortumu kəsəcəyəm. Burada bizim MTV-nin aparıcıları ilə bir yerdə, qonaqlarımızla bir yerdə və bildiyimə görə, amma görməmişəm, komandamız mənim üçün nəsə hazırlayıb. Bugün onu baxmaq istəyirəm. Doğrudan bilmirəm heç. Xəb maraqlanmamışam da, inşallah maraqlı bir şey olar. Gəlin reklamlara bağlanaq. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Reabilitasiya Mərkəzinin və Reflex Tibbi Reabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edəcək. Verişimizin baş sponsoru ölkənin tanınmış və peşəkar həkim nevroloqu Yeganə xanım Rəşidovadır. Bütün növ sinir sistemləri xəstəlikləri ilə yanaşı, insult, yuxusuzluq, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, xroniki yorğunluq sindromu, reflektik sinir xəstəlikləri, panik atak, demans, Parkinson və nevrozların müalicəsini həyata keçirdir. Siz də bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, düşünmədən həkim nevroloq Yeganə xanım Rəşidovaya müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 050-354-96-75, 055-332-52-46. Amerika Orta Keratologlar Akademiyasının üzvü, peşəkar oftalmoloq cərrah Günay xanım Əliyevə ilk dəfə Azərbaycanda miyopiyanın qarşısına alınması üçün linzaların tətbiqini icra elədi. Bir çox balalarımız gecə linzalarından istifadə edərək eynəksiz məktəblərinə də gedirlər. İstənilən yaşda pasiyentlərdə 100% görməni təmin edir. Yeni nəsil eksimer lazerlə və ya Amerika istehsalı olan ağıllı linzaların tətbiqini, çapıqsız, kəsiksiz blefroplastik əməliyyatını, endoskopik qaş gərmə, badam göz əməliyyatlarını da uğurla həyata keçirdir. 050-850-85-00. Qüsursuz korreksiya mərkəzində logopedlər, kəkələmə mütəxəssisləri, psixoloqlar, refleksoloqlar, İrandan dəvət olunmuş düyü bütünləmə mütəxəssisləri, xaricdən gətirilmiş aparat və testlərinin köməyi ilə autizm, serebral iflic, Down sindromu, psixoloji və nit inkişafı ləngiməsi kimi diaqnozların müalicəsini həyata keçirdir. Defektoloq logoped Esmira Qafarova pasientləri özü qəbul edərək onlara fərqli proqramlar tətbiq edir. Gənclik filialı 055-485-75-25, Sumqayıt filialı 050-288-32-32 və Biləcəri filialı 070-485-75-25. Aid Group dünyanın ən böyük xaricdə təhsil şirkətidir. Aid Group artıq dünyanın 16 ölkəsində fəaliyyət göstərir. Azərbaycan, Amerika, Kanada, Özbəkistan, Türkiyə, Dubai, Rusiya və s. Yalnız atestatınız varsa, xarici dil biliyiniz yoxdursa, xaricdə təhsil alıb ölkəmizə dönən, kariyerə həyatında uğur qazanan tələbələrimizdən biri olmaq istəyirsinizsə, Aid Group-a müraciət edə bilərsiniz. Sol and Luna Reabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasientin psixi, fiziki və uşaqlıq travmalarını araşdıraraq onlara özəl proqramlar tərtib edir. Həm fərdi, həm də qrup şəklində keçirilən terapiyalar zamanı şəxsin anonimliyi 100% qorunur. Kursu bitirdikdən sonra isə şəxs işlə təmin olunur. Siz də ilk öncə özünüzə, daha sonra ailənizə və sevdiklərinizə yararlı insan olmaq üçün Sol and Luna Reabilitasiya Mərkəzini seçin. Ünvan Novxana, əlaqə nömrəsi 055-838-15-75 050-838-15-75
tibb elminin və yüksək texnologiyaların nailiyyətlərini özündə birləşdirən Avropanın yeni nəsil reabilitasiya avadanlıqları ilə təchiz olunmuş Refleks Reabilitasiya Mərkəzinin peşəkar həkim heyəti Azərbaycanda yalnız bu mərkəzdə olan avtomatlaşdırılmış reabilitasiya avadanlıqları ilə qısa zamanda pasiyentləri aktiv və sağlam həyata geri qaytarır. Bütün növ travmaları, oynaq xəstəlikləri, neuropatiya və osteoporoz, skalyoz, kifoz və lordoz zamanı Refleks Tibbi Reabilitasiya Mərkəzinə müraciət edə bilərsiniz. Duruşunuz dik, yerişiniz düz olsun. Nəriman Nərimanov rayonu, İsmail Hidayətzadə 7A 050 250 5619. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu. Oftalmoloq cərrah Günay Əliyeva. Qüsursuz nit korreksiya mərkəzi. Aid qrup xaricdə təhsil mərkəzi. Soluna Reabilitasiya Mərkəzinin və Refleks Tibbi Reabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edir. Şahanəm, mən səni bugün bura dəvət elədim ki, sən həm qaynatavın, həm bir dənə süjetimiz qalıbdır, düzdürmü? Aysel, sənin eləmi qulağımla danış, Aysel, düzdürmü? Onda cavabı ver də mənə, o deyəkə ver, burada gecikmə yoxdur ki. Bugün qaynatavın da süjeti qalıb, son söz yoldaşıvındır. Zahar oynan telefonla danışıb, nə deyib, nə deməyib. Şəfqi xanım, sabah başqa şikayətçimiz var. Xanımın proseduru bilirəm. Heç xanım da olmayacaq burada. Amma səndən bir şey xahiş edirəm. Əgər bizə güvənib, ümid edib gəlmirsənsə, onsuz da biz burada heç nəyi özümüz... Bura nə məhkəmədir, nə məhkəmə iclasıdır. Burada hakimlər yoxdur. Burada yalnız müzakirə olunur. Amma biraz da dilini şirin elə. Qənd qoy dilivin altında. Ora gələndə onlara fikir vermə. Qoy gəlsinlər, getsinlər. O sənin öz evin deyil. Bunu heç onların sənə... da evi deyil. Yox, fərq yox, Şəfqə xanım. Deyil. Fərqə, Şəfqə Ona xanım. Görə ki, bu evin tikintisində kömək edir. Harada edir? Əri tikib elə bu evi, onun əri. Bu evi yox, onun yanındakı evi əri tikib. Hər nəyi tikib. Düzdür mü? Yanındakı evi əri tikib. Heç birini qoyub. Şəfqə xanım, bir dəqiqə. Bir dəqiqə, zavrısın. Şəfqə xanım, bu ev o köynə evdir. Onların yanında bir ev tikilib. O tikib. Onlar yəni bu evi hamısını özəlləşdirirlər də. Onu qoyub bunu yox ki, hamısını özəlləşdirir. Qaynatan bu fikir mənim xoşuma gəlmir ki, yoldaşı gəlsin, uşağı gətirsin, gəlini gətirməsin. Bu nə deməkdir ki? Yoxansın. Elə deyir də qaynatan. Nə qədər düzdür, Zahar? O uşaqdan adam da heç kim daha bilməz. Qaynata dedi ki, gəlsin, ailəsinə sahib çıxsın, torpaq vermişəm, bilməm, 15 sotdur. Əri gəlməyəcək onu, əri gəlb onunla yaşayacaq. Hər bir halda, yəni qaynatanın sözünü deyirəm də, əri gələcək, gəlməyəcək, biz də təklif elədik, amma gördünüz, gəlmədi. Ki, biz ev tikməyə də kömək eləyərik bu evdə. Xeyr, lazım deyil. Onun o evdə istifadə hüququ olmalıdır. Var. Onu özəlləşdirirlər, orada qeydiyyatdadır. Başa düşürsünüz. İnşallah sizin peşəkarlığınız və bizim qanunun aliliyi ilə siz... Yox, yoxdur istifadə hüququ. Gülüşlə yoxdur istifadə hüququ. Mən deyirəm ki... Bu adamın orada qeydiyyatı var. İstifadə hüququ var. Ondan soruşmayıb, eləməyib dizində oranı özəlləşdirirlər. İstifadə hüququ var, amma təəssüf ki... Elə kimin qolu zorudur, düşəcək ortalığa ki, mən belə eləyirəm. İstifadə hüququ var, amma təəssüf ki... Onun heç kimi yoxdur. Qanunvericiliyə əsasən, o biri tərəfin mülkiyyət hüququ tanınsa... Tanınsa. Qanunvericiliyə əsasına. Ali Məhkəmənin plenumunun qərarına əsasən 36 aylıq kirayə haqqı kompensasiya şəklində təklif eləyərək onu oradan çıxardacaqlar. Mən də ona görə Şahaniyə başda dedim ki, Allahım varsa düzündür. Dedim Şahaniyə, Tarix bəyin dediyi sözlə. Dedim biraz dili şirin elə, mehriban elə, gəl barış bu ailə ilə. Sənə 3000, 5000 verib çıxardacaqlar, qalacaqsan 3000, 5000-dən xəstə uşağından çöldə. Neynəməsin, neynəsin? Şəfqə xanım, əslində qanun 3000, 5000 deyildi, bundan artıq nə alacaq ki? Mən 3500 yox, çox da almışam. Nə qədər almışsınız? Kompensasiya, deməli, evin qiymətinə baxırıq. Evin qiymətini... Bunların rayonundakı evinin qiyməti olsa 50 bin. Bəziləri dedilər, evin qiymətini azaldırlar, göy ki, qarşı tərəfə az versinlər. Amma əslində evin qiymətindən asıldı. Elə şey olmaz. İndi Şəfqə xanım deyir ki, kompensasiya evin dəyərinə ölçülür bir vəkil olaraq. Mən də deyirəm ki, kompensasiya Ali Məhkəmənin plenum qərarına əsasən 36 aylıq kirayə haqqı məbləğindən ölçülür. İndi bir söz deyim də, siz yaxşı.
36 aylık verdi. İnşallah haber verir olaydı 36 aylık. Bir dakika. Bir saniye. Yok anlı değil de indi. Şevket Hanım bir dakika. Ben kanlı demeyeyim çobrü tarafa. Bir dakika üzül istedim. Yok yok bir dakika Zahar Bey. Siz dediğinizle biz çok razıyız. Yegane Hanım ülkenin tanınmış peşekar nevrologudur. Evet. Yegane Hanım rey verecek ki bu hanımın uşağı nevroloji xəstədir və buna xüsusi baxım lazımdır. Xüsusi baxım lazımdır. Və ev şəraiti mütləqdə təbii. Bu 150 manatlıq evdə qala bilməz. Evdə təhsil 150 manatlıq ev, cəmaat gedir yazıqlar, tələbələr, daxma kimi bir evdədir. Qoyacaqlar bunun evini, məhkəmə də vəsadət qaldıracaq. Ən azı suyu şəraiti olmalıdır, hökumət evi olmalıdır, uşaq xəstə olacaqdır. Bəli. Bu bir. Gəlib çıxacaq 300 manata ev. Minimal 300 maça. Bu 10 min edir, 9 min, 10 min edir. Atası aliment verməli olacaq. Alimenti də atası vermədiyinə görə başqa respublika vətəndaşı olduğuna görə qoyacaq babanın boynuna. Babanın alimenti kəsiləcək babaya. Çünki qanunda o var. Zahar bir səhv deyirəm bəlkə. Əgər evlad aliment verir. Yox, ay sağ ol. Mən açıq danışdım. Mən özümü bağlayım. Mən səhv demirəm çünki mən bilirəm. Mən oxunmamışdı bilirəm ki nə var. Sən görürsənsə oradakilərə povut versin. Onlar da bilir. Və mən sizə deyim ki Zahar sizə heç bir hüququ. Zahar bunun mənim bildiyim neysə mən Zahar'ın bu verilişi işləməyəcəm. Mümkün deyil. Mənim onlara hansısa hüququ xidmət göstərməyim mümkün deyil. Hüquqi məsləhət bilə, verə bilər, amma mənim ürəyimi tapdalamış olacaq. Çünki mən o babaya ürəyim ağramadı. 90 yaşında bir kişi, 90 yaşında bir kişi, bugün sabah bilir ki, Allah ona 20 il ömür verməyib ki, bundan sonra 30 il. Əgər o gəlinin haqqına giribsə, mən belə adamlara aqsaqqal inciməsin. Yəni, mən mənəvi fikrimi də deyib bilmiyorsun. Aqsaqqal deyək, aqsaqqal olma, qızın sözü ilə oturub duran, mən bu adamlara inanmıram. Və mən bu xanıma tərəfində deyirəm, mən o uşağa yazığım gəlir. Bəli, uşağa mən tamam. O uşağa kim ki o uşağın haqqını tapdalayacaq, onun uşağı ilə o günə qalsın. Bu aralıqda qalsın, gəlin, heç kim onun yiyə durmasın. Zaur da bunu eləyərsə, kəsdiyim çörəyə rağmen Zaurla münasibətimi kəsərəm. Yəni siz güvənməyin ki, Zaur gəlir, mənim başımın üstündən oturacaq. Mümkün mən biraz bu verişi istərimdən aparıram deyə. Ona görə hərdən birdən problemi yaşayıram. Mən o əmi də bayaqdır, deyir ki, o dəlidir, onu dəlixanaya qoymaq lazımdır. Bacardığın nə qədər imkan varsa, Şəfqə xanım, bu ailəni bacardığımız qədər çalışın bu qadına görə. Çünki haqqına ya, dəlidir miyib, qoy subut edəsin, dəlidir. Sən aparaq həkimə, aparaq Bakıda qal bir gün, sabahda bir gündə. Aparaq bunu psikiatrik xəstəxanadan kağız alsın ki, dəlidir. Şər atırlar bunun boynuna, sabah deyəcək ilə belə. Mənim yazdığım buna yox, uşağa gəlir. O uşaq burada, ha, qorxurdu. O gün deyir ki, yeganə xanımın yanına gedəndən sonra yeməyi yiyib. Nə bilim, rahat olub. Neçə vaxt yemək yedir? Orada mən gəldim, dedim də efirdə. Düzdürmü, mən şahidi oldum, dedim. Dedim, şahane, onu da dedim. Dedim, şahane də, şahanənin anası da sevinirdi ki, yeganə xanıma dua elirdilər. Mənə dedilər, təşəkkür elə ki, o uşaq hələ neçə vaxtı belə rahat yemək yeməmişdi. Çox, mən çox üzr istəyirəm, çox üzr istəyirəm. Bir 15 saniyə mən hüquqi məsələləri dediyim ki, belə deyək də, aqressiya ilə qarşılandım. Mən mənəvi fikrimi deyim. Bəli, Tarix bəylə mən də tam razıyam. Heç kim adres eləmir. Yox, yox, üzr istəyirəm Şəfqə xan. Tarix bəylə mən də tam razıyam. Mən də hesab edirəm ki, bu günləri bir kişinin qızını gətirib özünə gəlin eləyirsənsə, ona qızı kimi qayğı göstərməlisən. Yəni bu kişilikdən də öyrədə. Ona qulluqçu kimi, nökər kimi, hambal kimi yanaşmamalısan. Bu tək o babaya yox. Mənim atama da şamildir. Gələcəkdə qaynata olmaq qismət olsa mənə də şamildir ki, kiminsə qızını sən nökər kimi öz qızını gətirməlisən gözünün qabağına. Və bu günləri qanunla şahaniyə ev düşmüş olmasa da belə, sən o şahanə gələndə bilirdi ki, filan İsmail kişinin oğluna ərə gəlir və İsmail kişi ona belə deyə də yaşamağa yer verəcək, gələcəkdə digər balaların yer-yurd elədiyi kimi, ev sahibi elədiyi kimi də onu da ev sahibi eləmək. Bu mənim mənəvi fikrimdir. İsmail kişidən almalı deyil, ərindən almalıdır. Və ərdə yoxdur. Ev də İsmail kişinin deyil. Bölgələrdə necədir Şəfqə xan? Bölgələrdə belədir. Kağız əlimizdədir, dəqiq. Kağız mənim əlimdədir ki, elə belədir. Bax, görürsünüz Zahar bəy, əgər mən inanmıram ki, Şəfqən Ağayeva dursun burada, desin ki, yox, deməli kağız ona faksdan göndərir və yəmə yılan ki, o qətiyyən deyil ki, onun deyil də. Yox, yox, sənin gətirdiyin yox. Orada o qeyb gətirir. Mən təzə demişəm ona ki, kənd sovetindən kağız almaq lazımdır. Gedib alıb. Gedib alıb bir gündür, dünən İYA İsrağay gün. Gətirib mənə ki, kənd soveti yazıb ki, filan qeydiyyatda bunların olduğu ev öz başına tükəlirdi. Vəssalam. Daha alıb. Baxın, bunu əgər icra hakimiyyəti və ya da ki, ordu kənd soveti verirsə, deməli, bunlar arxiva baxırdı, bu sənətdir, bilmirlər, özü də efirdə bu səslənib. Mən bizim gözəl müğənnimiz, doğrudan da Respublikamızın əməkdar artisti, dəfələrlə Azərbaycanı
dünyada tanıttıran, muğamı ilə tanıttıran və muğam sənətinin incilərindən biri olan Nigar Şabanova. Təşəkkürümü bildirirəm. Dünən ad günümə gələ bilməyib. Belə bir gözəl gün göndərib. Minnətdaram. Düzdür, mən gülləri dünən deyilə var nə qədər qalıb, niyəlikdə qalıb. Sağ olsun dostlarımız. Amma güllər çox gözəldi. Özdə belə, yəni ki, çox zövqi, qeyri-adi yığılıb. Təşəkkür edirəm, Nigar. Var ol. Nə yaxşı ki, dostumsa, nə yaxşı ki, səni də tanımışam və nə yaxşı ki, Azərbaycanımızda muğam sənətində, bax, sənin kimi belə gənc yaşlarında sənətkarlarımız var. Çox sağ olsunlar. Amma verişimizin vaxtına hələ biraz var. Sponsorlarımızdan istəyirəm, sualları verim. Yeganə xanım, bir çoxları qıcıqlanmış bağırsaq sindromunun hansı simptomlarını bilmirlər ki, bunlar haradan başlayır, bəziləri bunu başqa. Gəlin, bugün bundan danışaq ki, bizə baxan tamaşaçılar bilsinlər və sizə müraciət eləsinlər. Buyurun. Deməli, biz nevroloqlara müraciət etmə səbəblərindən həqiqətən bu son zamanlar nə isə bu qıcıqlanmış bağırsaq sindromu ilə çox müraciətlərimiz olur. Belə ki, xəstələrdə əvvəl ilk öncə başlayır, ürək bulanma ilə başlayan bir əlamətlər olur. Yəni, ürək bulanma, qusma, epigastral nahiyyədə, bu mədə üstü nahiyyədə olan ağrılar, bütün bir gün qarnın sağ nahiyyəsində, sol nahiyyəsində, yəni mədə nahiyyəsində, yəni çanaq üstü nahiyyədə olan ağrılar və bu ağrıların heç bir xəstəliklə əlaqəsi olmaması sübut olunur və yenə də xəstələrdə bu narahatçılıqlar davam edir. Xəstələr ilk öncə mədə bağırsaq həkiminə, terapevtə müraciət edirlər. Sonra başlayırlar ki, yox, bu deməli düzgün olmadı, düzgün yazmadı. Növbəti dəfə, növbəti bir gastroenteroloqa, növbəti terapevtə bizim yanımıza gələnə qədər bəlkə xəstələr bir 10-15 həkim dəyişirlər. Və sonda kimsə deyir ki, bir nevroloqa da müraciət edin. Bəli, bu qıcıqlanmış bağırsaq sindromudur. Bir mənalı nevroloji bir problemdir. Yəni, heç bir mədə bağırsağa aidiyyəti olan bir şey, bir xəstəlik deyil. Və bunu biz nevroloqlara müraciət etdikdən sonra qısa bir müddətdə demək olar ki, əlamətləri tamamilə aradan götürmək olur. Xəstələrə çox ciddi bir narahatçılıqlar verir. Demək olar ki, bu narahatçılığı keçirən bir xəstə belə nevroz xəstəliyinə düçar olmuş olur. Çünki davamlı olaraq yatanda, duranda, gəzəndə, bir qonaqlığa gedəndə daima sanki düşünür ki, məndə bu narahatçılıqlar olacaq. Ona görə belə davamlı bir narahatçılıqlar olursa ki, nevroloqa müraciət etsinlər, inandıqları, güvəndikləri və qısa bir müddətdə sağlamlıqlarına qovuşsunlar. Sizin də belə problemləriniz varsa 050 ilə 354 96 75 və 055 332 52 46 nömrəsinə zəng vura bilərsiniz. Və burada bir dənə də gül gəlib mənə. Yəni, mən başqa aparcıların fərqi olaraq özüm nəsə gətirmirəm ki, burada siz mənim qanımı qaraldırsınız bir şey gələndə. Bilmirəm, Jeydayı necə edeyim, valla. Sənə can sağlığı, uzun ömür, sevgi və ən gözəli arzulayıram. Bizim gözəl aparışımız, mənim dostum, mən onun ad günlərində həmişə özümə borc bilirəm ki, onu təbrik edeyim. Çünki o bizdən peşəkardır, mən özümünə deyirəm və bir çox aparıcı dostlarımız var burada. Lalə Azərtaşı biz hər zaman necə tanımışıq? Lalə Azərtaş xəbər aparıcısı kimi və bugün təsir dairəsində bir çox insanları təsirə sala bilir, onların dərdinə əlac qılır. O, aylarla yığdığı pullar var ki, onları belə yığır və o, insanların sağlamlığına kömək olur. Çox sağ olun, Lalə xanım, minnətdaram. Buradan Lalə xanım Azərtaşı təşəkkürümü bildirirəm, var olun. Hər zaman, bax, belə gümrah, gözəl və hər zaman təsir dairəsində insanları salıb, oradan amma çıxartmağı da başarın. Öpürəm, çox sağ ol, diqqət və görə, var ol. Və mən düzün deyəcəyəm, məni tanıyanlar tanıyır, tanımayanlar. Yox, indi orada Samir baxın, səni tanımayan ələt. Mən, bizim komandamız mənim üçün bir sujet hazırlayıb. Valla xəbərim yoxdur, nə sujetdir? İstəyirəm, bir yerdə baxaq. Amma o sujetdən qabaq, mən üzr istəyirəm, mənim Günay xanıma da sualım olmalıdır, çünki üzr istəyirəm, mən onu yaddan çıxdı, mən deyim, Günay xanım, bayaqları istəyirdim, sizə sual verin, bir sponsordan keçdim obrusuna, amma ailəm deydi burada bir-birinə. Günay xanım, bu günləri Türkiyədən hətta mütəxəssis dəvət edirdiniz bura, bu endoskopik qaş gərmə və qaş qaldırmada implantlar gətirmişsiniz. Və bu implantlar da çox bu günləri xanımların marağına gəlib. Gəlin, onlardan danışaq və mən bildiyimə görə burada bir sujet də var ki, əməliyyat vaxtı. Gəlin, iki pəncərdə həm Günay xanım sualı cavablandırırsa, həm də əməliyyata baxaq. Bilirsiniz ki, qaş qaldırma problemi.
prosesi daha gözəlin, daha yaxşısını tapmaq istəyir ki, həm uzun müddətli olsun, həm çapıqsız olsun, həm yeri bilinməsin. Bu proseslə biz həm gözlərlə qaş arasında məsafəni qaldırırıq, həm gözlərə daha gənc baxışlar veririk. O Türkiyə məsələsində də gətirdiyimiz onların nümayəndələri Endokor firmasını Azərbaycana dəvət etdim. Çünki biz ilk olaraq Azərbaycanda sorulan implantlar əməliyyatda icra etdik və qoyduq. Bu nədir? Yəni, bir var qaş qaldırma əməliyyat vaxtı saplardan bir sapla birləşdirir, bir də var 7 nöqtədən implantlar qoyuldu. Bir implantın üzərində 7 belə deyək sapın birləşmə yeri var və bu qaş qaldırma effektini 10 ilə qədər uzadır. Yəni, bax, bunun onlar da gəldilər, Azərbaycanda texniklar gəldi, texniki gəldi Bülənd Bey də, mənlə əməliyyatlarda iştirak elədi və biz 3 əməliyyat icra etdik. Nəticələri göndərmişəm, inşallah indi bilməm, olsa gələndə nəticələri indi biz, siz göndərmişsəm orada gelməyib, bir şey var, insanlar biz verəcəyik bunu, tamaşaçılarımız da görəcəyik, sabahlar onu deyişin, Günay xanım haqqında danışanda o geçsin. Əməliyyat ümumi anesteziya altında keçirilir və əməliyyatın müddəti 1 saada çəkir, əgər blefaroplastika yoxdur, amma mən xoşdurum əməliyyatı kombinə əməliyyat edim. Blefaroplastika da edirəm və qaş qaldırmanı da bir yerdə edirəm ki, daha gözəl effekt olsun və bir də adətən sadəcə blefaroplastikanın çox effekti olmur, ona görə qaş qaldırmanı da kombinə olaraq tövsiyə edirəm pasiyentlərə. Sizin də əgər gözlə bağlı və evlatlarınız da əgər miyopiyanın qarşısında almaq üçün linzalar istəyirsiniz ki, onlar səhər 100% görmə ilə məktəbə getsinlər, heç tərəddüd etmədən peşəkar Amerika oftalmoloqlar və orta keratoloqlar akademiyasının üzvü Günay xanım Əliyevə müraciət edə bilərsiniz 050-850-85-00-a. Gəlin bizim komandamızın mənə hazırladığı ad günümün sujetinə baxaq və ondan sonra mən bura dostlarımı dəvət edəcəyim, doğma kanalımın əsas aparıcılarını dəvət edəcəyim bura və onlarla bir yerdə dünəndən bugünə ləzzət bütün hər birinin dadını tapıb. Çünki mən buradan başda İradə xanım olmaqla bütün ləzzətin kollektivinə təşəkkür edirəm. İllərləndim mənim yanımdadırlar, var olsunlar. İradə xanım, Allah sizə can sağlığı versin və dünənki möhtəşəm tortuğuz və hər kəs üçün elədiyimiz ayrı tortlar, bugün də bizim üçün göndərdiyimiz tortların demək olar ki, ləzzətin dadı hər zaman nömrə birdir. Gəlin, biz ləzzəti alqışlayaq və gəlin sujetdə baxaq, görək, heç olmasa mən bu sujetdə nə görəcəyim, gəlin izləyək. Hər vaxtınız xeyir olsun, çox həyəcanlıyam, əslində bu normal bir şeydir. Çünki insanlar doğrudan da ümidlə yaşayır və hər zaman ümid edirdim ki, haçansa mənə də qismət olacaq və mən bir sosial layihənin aparıcısı olacaq. Qulağımda kimsə var, niyə belə geç cavab verirsən mənə? Son 20 saniyə. Canlıya girə bilməyiblər. Düzdür, ağlamalı yerlər olacaq. Hələ bu indi iski kifinin başlaması, axırda olur. Mənə yeməyə bir şey verin, de şəkərim düşüb. Konverti indi açacağım. Yeməyə bir şey verin mənə. Açıram, ha! Reklamlardan sonra biləcəksiniz cavabını. Özümü xoşuma gəlmir. Məndə fikrin olsun, Nəriman. Bu bizim rejissorun ideyası, ayaqdan göstərməyə adamı. Qəşən görsənirdi onu. Hə. Kökəlsün, sənin əməliyyatda o şəkillərin var, ha, belə. Onları verəcəyim Efra, indi sənə dedim, biləsən. Siz öyrəşmiş 10 gün cəmaatın üstsünlər, birdən sizinlər ki, hə, konvert gətirənin qarını ağrıyıb, gedib evə. Elgiz, təqdimata bax indi necə olur. Mənə bir dənə qətdən satdan konvert kimdə var? Xanımın adını dinləndə qulağıma. Sevanə xanım, bəs niyə, səndə də gecikmə var? Bir dənə üzümə baxın, üzümə baxın, biraz qabağa ver. Oy, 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 biraz dala ver, biraz dala ver. Mən burada niyə işdirəm öz səsimi, nə olub sizə? Nədir bu? Gəlin, baxaq təbii ki, bizə. İndi birləşdirirlər hələ. Elə bir iki vaqon birləşdirirlər, bir-birlər. Don't touch. Bu. Hə, verişə aparmaq olar da indi. Hamımızın Tolik deyə tanıdığımız, bəzən çılğın, bəzən duyğusal, bəzən kövrək qəlbli Tariq Əliyev. İyun 1979-cu ildə dünyaya gələn Tariq Əliyev şov biznesdə önəmli ada sahib, öz mövqeyi və sambalı olan prodüser kimi tarixə düşüb. Şov biznes əhlinin bir çoxunun həyatında önəmli yeri və dəstəyi olan Tolik bugün 44 yaşını qeyd edir. Bax belə dostlar, 44 yaşıma qədəm qoydum. Allahdan özümə ən çox can sağlığı arzu edirəm
yaxşı dostlarımın yanında olmağını arzu edirəm. Neftçi Tahir Əliyev və Qarmon müəlliməsi Sara Cəfərovanın ailəsində doğulan Tarix həyatın bütün keşməkeşlərindən keçərək dimdik ayaqda qalmağı bacarıb. Onu sevmək üçün tanımaq lazımdır. Əslində sərt görünən simasının altında nə qədər kövrək bir qəlbin yatdığını duymaq elə də çətin deyil. Hər kəsin səsküylü şov biznesdə danışıb gülən biri olaraq bildiyi Tolik, əslində qəlbinə bir çox insanın dərdini, kədərini, sevincini, uğurunu sığdıra bilən, dosta qarşı əsil dost, düşmənə qarşı isə mərd savaşan biridir. Mənim verilişimdə ekspertmə hörmətsizliyi eləyən adamı çıxardıram burada. Kim desə nə deyibsə özündə qalsın, bunu mən deyirəm. Qanun var, pulu yoxdur, mən kömək edəcəyim o xanıma. Mən onları bura çıxartmışamsa, onların kökündən problemini həll eləməliyəm. Həftənin 5 günü ümidlə gəlirik ki, ümidlərinizi doğruldaq deyərək evlərinizin qonağı olan, əl atdığı hər bir işin öhdəsindən peşəkarlıq və uğurla gələn Tarix Əliyev. Səni sevirik. Doğum günün mübarək. Bu həyat hər birimiz üçün bir kitab kimidir. Biz onu varaqlayırıq, varaqlayırıq və bir gün o kitab bağlanır, bizim həyatımızla bağlanır. Çox sağ olun, ay Allah. Çok sağ olun. Minnettarım. Ne oldu ya, söndür bu ya. Burada tamaşaçılarıma demek istiyorum ki beni en çok kadın arkasında əsəbləşdirən, beni de yok Samiri de. Yani bizi ama peşəkardılar. Bunlar biz burada komandayız. Ama her an öz peşəkarlığı var. Montajörlerin öz işi var, rejissörün öz işi var, redaktorların öz işi var. Ama ben efirdə istəyirəm ki Samir de görürəm səhər-səhər ve özümə təsəlli baxıram. Deyirəm ki bak görürsün Samir de orada acıqlanırdı. Məni mən de deyəbilirim. Ama her birimizi çok istəyirəm. Çünkü günler heç günler bəzən əsəbləşir. Onu kök göstərəndə sənə. Ama her birimizi çok istəyirəm. Çünkü bura bizim doğma kanalımızdır. Biz buradan evimizde çörə yaparırıq. Burada operatorlar var ki, hansılar ki kadr arkasındadırlar. Burada ağa var, burada əli var, burada xadimə işləyən anabacılarımız var, burada rejidə oturan Natiq var, Yusif var, burada Fatimə var, OTK'da oturan ki gedib deyirəm, mənim səsimi niyə aldın orada? Hardan aldın? Burada bizim işləyən Arzumuz var, burada Fidanımız var, burada kızlarımız var ki, çoxsunun adını bilmirəm. Amma biz bir ailəyik və bu ailədə məndən qabaq olan aparıcılar var, düzdür, məndən sonra gələn də var Fariz, amma o Space-də xəbərləri səs oxuyurdu, amma mənim üçün MTV-nin ən öndə gedən aparıcı Samir Bayramlıdır. Çünki Samir bura illərini verib və Samir Lamiya bura illərini verib. Balaca evi olsa da onun balaca canında nələr var, nələr bilərsiniz. Mən bugün istədim ki, Samir də mənə olsun, Lamiya da, günlərimiz də. Çünki günlər də illərlə Space-də, A-Leader-də oldu və Xəzərdə hətta, hə, onda Xəzərdə mən veriş apardım, günlər ortəzə gəlirdi və günlər də burada var, bizim Fariz də var. Mən onları dəvət elədim ki, istəyirəm, gəlsin, gəlin onları da alqışlayalım. Çünki onlar MTV-nin simalarıdır. Və mən Samir, nə böyük hədiyə ilə gəlmişsən, başladın. Bilirəm kimindir, bursa onu göstərmən, bilirəm kimindir. Səni dünən də öpmüşəm, bugün də öpür, çünki yeganə mikrofon bitmiş. Abi deyirəm, mən buradan. Var ol, gəl öpəcəyəm sizi, gələcəyəm sizi yanınıza. Çox sağ ol. Ay Allah. Bizim daimi tamaşaçıların adından çok sağ olun. Allah özü köməkçiniz olsun. Çok sağ olun bana. Buyursan. Hamınızı hoş gördük. Ekran karşısında olan bütün tamaşaçıları da buradadır. Aslında dünən nə lazım idisa səhnədən dedi. Evet. Ama səhnədən müəyyən qədər adam eşitdi. Show Business Televiziya eşitdi. Buradan Azərbaycan eşidir. Mən bütün dostlarımızın adından səni təbrik edirəm. Bilmirəm, dünənləri biri dedi 15 ildir, biri dedi 20 ildir, biri dedi 30 ildir Tolik'i tanıyıram. Ama yeteri qədər zaman var ki, mən Tolik'i tanıyıram. Tolik işgüzar oğlandı. Çok sağ ol. Tolik əlini nəyə atırsa onun ən yaxşısını görmək üçün əldən ayaqdan gedəndir. Tolik belə əsəbləşirsə, arada sözünü deyirsə, bunun bir səbəbi var ki, görülən iş yaxşı olsun. Bəli. İnsanların qarşısına çıxan yalnız iş yaxşı olsun. Məsuliyyətlidir və elə nə inirsə yaxşı eləyir. Çox sağ olun, minnətdarım. Günlər. Günlər. Bilirəm, sizlər danışasınız, çünki
Mən çox tanışıram bu verilişdə, amma mən istəyirəm ki, məni tanıdığınız kimi deyəsiniz. Sizə tərifləməyin. Məndən əvvəl məndən böyüyümüz var deyə, ona görə sözü lamiyyə oturmaq. Estağfurullah. Salamlayıram mən də hər kəsi. Samir çox düzgün vurguladı, çox məqamları. Mən də elə onun bütün fikirlərini, hər misliyinə razıyam. Toliki mən illərdir tanıyıram. Hansı ki, Düzünə Qalsa proqramının lap illər öncə mən onu çəkmək üçün zəng eləyəndə Tarix Əliyev deyə müraciət eləmişdim. Çünki tanımıram və mənə hə, okey verməyinin elə səbəbi də onu tanımadığım şəxsə məhz öz adı ilə müraciət eləməyim oldu. Uzun illərdir tanıyıram, çox söhbətlərimiz və s. olsa belə Tolik əsasən vicdanlı insandır. Mən vicdanlı insanları çox sevirəm, şər atmayan vicdanlı insanları çox sevirəm. Samir elə yaxşı dedi ki, nə deyirsə düz deyir, nə deyirsə düz eləyir və biz bunu... Çox təəssüf olsun ki, bəzən müəyyən aylar, illər zaman sonra bilirik, amma əsas odur ki, bilirik. Dünən Nura da yaxşı bir məqam vurguladı ki, Tolik, əsas odur ki, çevrəndə eyni insanlar da artımlar ola bilər, gələnlər ola bilər, amma illərdir eyni değişmir. İnsanlar da kök değişmir, qoruyub saxlayırsan, hər zaman belə qal, səmimi Var. Qal, işti qal, sağlam və xoşbəxt ol, nə deyim? Mən də öz övrəmi təbrik edirəm. Düzdür, dünən təbrikimizi elədik, amma hal-hazırda bütün Azərbaycan qarşısında təbrikimi eləmək istəyirəm. Bayaq tanıtım çarxında, təqdimat çarxında bir Aysel'in teksti var idi. Aysel'in səsləndirməsində bir söz ifadə işlətdi ki, tarixi tanıyanlar daha çox sevir. Tanımayanlar, dünən daha doğrusu, Aygün Kazımova dedi ki, sayırlar, sevirlər, söyürlər. Bu özü böyük bir şeydir həqiqətən də. Olmalıdır. Bu varsan deməkdir, varsız deməkdir. Bizim hələ sizdən öyrənəcəyimiz çox şeylər var. Mən illər öncəsindən tanıram sizi, hansı ki Xəzər Media Mərkəzində, siz onda aparıcıydınız, mən onda kadr arxası işçiydim. Amma daha sonra MTV-də yollarımız kəsişdi, nə xoş ki də kəsişdi, bundan da böyük uğurlarımız olsun və nəinki 44, 54, 64, 104 yaşlarını 104 istəmirəm, birlikdə keçirdi. Bundan qiyamətə qalmaq istəmirəm. birlikdə keçirdi. Təbrik edirəm təkrar, yeni yaşını uğur gətirsin. Çox, Parizə də verək, bizim, mən Fariz haqqında deyim, Fariz bizim MTV-nin son beşiyidir hələ ki. Fariz hər zaman öz işləri ilə sevilib və çox tərbiyəli biridir. Heç kimdə işi yoxdur, hamıya hörmət edəndir. Mən düşünürəm ki, biz bu kanalda necə ki, mən Samirə hörmət qoyuram, mən Lamiyyə hörmət qoyuram. Burada hər kəs bir-birinə hörmət qoymalıdır. Günlara da bizim işdə nəsə, düz demirəm. Çünki burada bizdən qabaq işləyənlər, burada əziyyət çəkib bu MTV-nin Muz TV vaxtından bu xalqı sevdirənlər olub. Və mən düşünürəm ki, bu kanalda hər kəs, əziyyəti olan hər kəs bilməlidir ki, biz buradan evimizə çörək aparırıq və bu kanalı sevməliyik. Mən bu kanalda 2 ilə yaxındır ki işləyirəm. Mən bu kanalımı sevirəm. Çünki mən bu kanalda gördüyüm azadlığı və ən əsasda ki, rəhbərlik tərəfindən gördüyüm dayağı, düzdür, Xəzərdə də bunu görmüşəm, amma mənim də səhvlərim olub, bilirsiniz ki, və o səhvlərim gündəm miqyasında olub. Amma onda mənə sahib çıxanlar, bəzi insanlar qorxardılar, dışarı atardılar ki, biz biraz xalq qazanaq, amma mən başda Həsən müəllim olmaqla bütün rəhbərliyimizə buradan təşəkkürümü bildirirəm ki, məni bax belə çılğın, əsəbi, davakar, amma ürəyimdə Allah sevgisi olan mülayim və əsas odur ki, haqqı deməyi bacardığım insan olduğuma görə, qorduğumuza görə mən sizə təşəkkür edirəm, var olun. Buyur, Fariz. Çox sağ ol, təşəkkür edirəm. Mən burada özümün son 5-i kimi yox, artıq qısa zamanda buranın... Hə, Ucay, sən də gəldim, özümə yer edeyim, görsün. Yox, yox, yox. Sən doğsadın bəzlərinə, hələ gəliblər, yer eləməyiblər özlərinə. Ucay, burada Ucay, bayır eləmədi. Yəni, o qədər doğma yanaşdınız, elə ilk gün sən qarşıladın məni. Mikail də burada yoxdur, Mikail də canımız, cigərimizdir, Mikail salamlayıram, bəli. Yəni, ilk gündən Tarix bəy mənə yaxınlaşdı və bildirdi ki, Fariz, nə dəstək lazımsa, mən kömək eləyəcəm sənə, yəni bu mənim üçün daha bir uğur idi. Çünki sizin kimi ürəyi, qəlbi gözəl olan bir insan mənə belə bir jest eləməsi mənim üçün çox şey idi. Nə deyəcəm? 44 yaş. Bu, ümumiyyətlə, Azərbaycan xalqı üçün bu rəqəm çox sevimli... Əslində özü vurgulamaq istəyirəm bunu, bəli, çox dəyərli. Çox sevimli bir rəqəmdir və mən Tarix bəyin o təşəbbüslərini 44 günlük vətən müharibəsində gördüm. Oradan daha çox sevməyə başladım sizi. 44 günlük vətən müharibəsində Tarix bəy 44 gün gecə gündüz demədən canlı yayımlarda Azərbaycan vətəndaşı olaraq birinci, ikinci də arxa cəbhənin nümayəndəsi olaraq hər zaman öz xalqına, öz dövlətinə dəstək oldu, öz qazisinə, öz əsgərinə, şəhid ailələrinə dəstək oldu. Mən buna görə sizə təşəkkür edirəm və 44 gündür sizi daha yaxından tanıyıram, yəni ünsiyyətimiz var. Həqiqətən də mənim üçün çox gözəl və dəyərli bir insansız. Təşəkkür edirəm. Çox sağ olun. Və mən bütün burada olan... Buyurun Fəxriyə xanım, mikrofonu verin Fəxriyə xanıma. Buyurun, buyurun, buyurun.
44, 4 üstte gel, 4, 8 50, 8 de sonsuzluk işaretidir. Çok güzel, çok simbolik. Teşekkür ederim minnettarım. Gelin biz tortumuzu keselim. Bu torta göre de bir daha hemen buradan. Bizim lezzetin rehberliği. Samir gel benimle bir yerde. Şefkat Hanım gel, Nambuz gel. Teşekkür ederim birader hanıma da. Var olsun. İnşallah biz de orada haradasa happy birthday olmalıydı elə bir ki. Olmalıydı. Gelin buraya, gelin buraya. 3, 2, 1. Teşekkür ederim, bravo. Sağ olun, Allah kesin odur. Orası yok, yukarısı var. Esas budur. Ad günün mübarek. Tebrik ederim seni. Böyle olan ola sana. Talip. Bu arada benim bizim son beşiğim. Benim balaca balam. Dünenden dünyaya göz açan. Bu arada bizim baş operatörümüz Ramin de. Değerli Ramin'i. Büyük bir sevgiyle seni tebrik eləməyimi istedim. Ben de tebrik eləyim. Şəhriyar çok sağ olun. Her birimiz çok sağ olun. Ne yaxşı bu kanaldayız. Var olun. Burada da bir işimizi başa çatdırıram çünkü bugün de oradan at günümdür. Gelip kısa bir dostlarımla oturacağım. Allah var eylesin sabah saat 12'de yeni iş başında. Hemenki koyduk, hemenki emsizlikle. Çok sağ olun. Ümidinizi götürün buraya gel. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Rehabilitasiya Mərkəzinin və Reflex Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl bitdi.